Salam, sabahınız hayırlı olsun değerli izleyicilerimiz. Tezden Oyan Haberler. Haftanın 5 günü artık bugünden itibaren saat 9'dan təxminən saat 9.30'a kadar yayında olacak. Tabii ki mən Azər Bey ve benim değerli həmkarım Günarın təqdimatında. Sabahın xeyir günler. Sabahın xeyir Azər, sabahın xeyir Azərbaycan. Salamlayıram hər birinizi ve ümid edirəm ki her şey çok güzel olacak inşallah günümüzde. Ve bunu da dikkatinize çatdıracağıq ki, hörmətli izleyicilerimiz, tabii ki bu təxminən bir yarım saada yaxın olan müddət ərzində ülke ve dünya gündəmində en aktual haberleri bizden eşidəcəksiniz, izleyeceksiniz. Ötən gün ne kimi hadiseler baş verib, ne kimi haberler var. Bu haberlerin her biri hakkında tabii ki detallı şekilde məlumatı biz sizin dikkatinize çatdıracağıq. Ve tabii ki saat 9.30'dan 11.30'a kadar ise tezden Oyan normal öz axarıyla devam edecek ve müxtəlif qonaqlarımız da olacak bugün inşallah onların da her birini ilerleyen dəqiqələrdə dikkatinizi çatdıracağıq. Ve ile programımıza başlayar başlamaz yavaş yavaş artık haberlerimize keçid alaq değerli izleyicilerimiz. İlk olarak ben bir haberimize keçid almak istedim. Bu isə ən aktual xəbərlərdən biridir təbii ki. Prezident İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2020-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclası keçilib, dövlətimizin başçısı iclasda nitq söyləyib. Sujetimiz hazırdırsa, hörmətli rejissorumuz izləyə bilərik. Aha, aydındır. Və bunu da diqqətinizə çatdıraq ki, digər xəbərlərimiz də olacaq, dəyərli izləyicilərimiz. O zaman dinləyək, buyurun. Digər xəbərlərimizi tamaşaçılarımızın diqqətinə çatdırım ki, Prezidentimiz İlham Əliyev Türkiyədə 15 yıl dövlət çevrilişinin cəhdinin növbəti il dönümü ilə bağlı Türkiyə Prezidenti Cənab Rəcəb Tayyib Ərdoğana məktub göndərib. Eyni zamanda bu məktubda deyilir ki, bu çevriliş cəhdi Türkiyə dövlətinə qarşı yönəlmiş xain plan idi. Sizin qəhrəmanlığınız və Türkiyə xalqının sizə qarşı olan sevgisi sayəsində qardaş ölkəniz bu çətin sınaqdan da daha güclü çıxıb. Eyni zamanda iyulun 12-sində Ermənistanın Azərbaycana qarşı hərbi hücumuna ilk reaksiyanı məsələ qardaş Türkiyəmiz verib və Azərbaycana göstərdiyiniz dəstəyi xalqımız yüksək qiymətləndirir. Azərbaycan-Türkiyə strateji müttəfiqliyi regionda sülhün və təhlükəsizliyin təmin olunmasına xidmət edən, eyni zamanda əməkdaşlığın inkişafına töhfə verən mühüm amildir. Bəli, ona görə əbəs yerə qeyd olunmur ki, bir millət, iki dövlət və hər zaman bir millət, iki dövlət olaraq qalmaqda davam edəcəyik. Çünkü biz bir-birimizin qardaşıyıq. Eynen. Bunu düşünmək lazımdır. Hər zaman bir-birimizə dəstək olmalıyıq. Nə olursa olsun. Və mən irəliyən dəqiqələrdə bəzi xəbərlərimiz var. Onları da izləyicilərimizin diqqətinə çatdıracağım. Xüsusən də dünən təbii ki, qonşu kanallarda da o cümlədən bizim kanalımızda da qeyd olundu ki, dezinformasiya məsələsində biz maksimal dərəcədə toxunduq. Bəli, sosial şəbəkə üzərindən yadında səhətdə dünən proqramımız başlayanda mən kifayət qədər bunu dəfələrlə vurğuladım ki, olmaz. Və bununla da bağlı artıq müəyyən bir tədbirlər görülür. Hörmətli izləyicilərimiz, sizdən sadəcə bir daha xahiş edirik ki, nə olursa olsun, sosial şəbəkə üzərindən gələn şəkillər, video materiallar və yaxud da ki, hansısa bir səs yazıları, bunları paylaşmayın. Hər hansı bir paylaşım eləmək istəyirsinizsə, Müdafiə Nazirliyinin rəsmi saytına istinad olaraq xəbəri paylaşsanız, bu daha məqsədə uyğundur. Çünki paylaşdığınız hər bir şeyə görə məsuliyyət daşıyırsınız. Bunu nəzərə almaq lazımdır. İstər bu ola bilər ki, sosial şəbəkələr WhatsApp vasitəsindən olsun, istər Instagram, istər Facebook, istər YouTube və ya da digər sosial şəbəkələr vasitəsinə fərq etməz. Paylaşdığımız hər bir şeyi nəzərə alaq ki, qarşı tərəf düşmən tərəfdir və onların da kiber hücumlarına məruz qala bilirik və nəticə etibarıyla biz hansı bir informasiyanı istəmədən onlara ötürmüş ola bilər. Ona görə maksimal dərəcədə bu məsələdə həssas yanaşmağımız çox həssas bir dönəmdən keçirik həqiqətən də və bu, eyni zamanda bu dönəmdən keçdiyimiz müddətdə biz həmrəy olmalıyıq. Biz güclü olmalıyıq, çünki Azərbaycan ordusu çox güclüdür və biz Ali Baş Komandanımıza tabi sözsüz ki və onun gücünə, qüvvətinə biz həqiqətən də çox inanırıq. Və silahlı qüvvələrimiz var. Təbii ki, silahlı qüvvələrimizə güvənirik, Azərbaycan ordusuna güvənirik, xalqımıza güvənirik və hər birimiz bir yumruq tək birləşməyi bacarırıq. Və növbəti xəbərimizə keçid almaq istəyirəm. Prezident İlham Əliyev döyüş zamanı müdafiənin ön xəttində olarkən qəhrəmancasına şəhid olmuş general-mayor Polad Həşimovun anası Səmayə xanım və polkovnik İlqar Mirzəyevin oğlu Elvinlə telefonla danışıb. Bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumatı yayıb. Dövlət başçısı şəhidlərin ailə üzvlərinə dərin hüzünlə başsağlığı verib. Onlara Allahdan rəhmət və səbir diləyib. Prezident İlham Əliyev qeyd edib ki, vətən uğrunda həlak olmuş hərbi qulluqçularımızın qəhrəmanlığı heç vaxt unudulmayacaq. Onların qisası alınıb və alınacaq. Qanları yerdə qalmayacaq. Səmayə Həşimova və Elvin Mirzəyev Prezident İlham Əliyevə telefon zənginə və başsağlığına görə minnətdarlığını bildiriblər. Davam edirik, dəyərli izləyicilərimiz. Və
Növbət xəbərimizə də keçid alaq mümkünsə. İcazət ilə növbəti xəbərinizi mən çatdırım tamaşaçılarımıza ki, Tovuz rayonu istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun şəhidi olan qəhrəmancasına vuruşmuş general mayoru Polad Həşimov və eyni zamanda polkovnik İlqar Mirzəyev 2-ci fəxri xiyabanda dəfn olunublar. Və burada vəda mərasimində Müdafiə naziri Zakir Həsənov və eyni zamanda digər rəsmi şəxslər də iştirak edib. Allahdan rəhmət diləyirik, eyni zamanda ailəsinə də böyük səbir diləyirik inşallah. Sujetimiz var, izləyək. Səhər saatlarında 2-ci fəxri xiyabanda izdiham yaşanırdı. Böyükdən kiçiyə hər kəs vətənin igid oğulları ilə vidalaşmağa gəlmişdi. Şəhidlər ölməz, vətən bölünməz şüarları səsləndirən vətənpərvər xalqımız bu acı günlərdə birlik nümayiş etdirir. Bəli, əskərlərlə çiyin-çiyinə vuruşan yüksək rütbəli hərbiçilər Azərbaycan tarixində silinməz izlər qoydu. Dəfin mərasiminin bitməsinə baxmayaraq, görüntülərdən də göründüyü kimi şəhidlərimizin məzarı üzərində ziyarətçilər var. Bunların arasında şəhidlərimizin yaxınları, döyüş yoldaşları, həmçinin sıravi vətəndaşlar da yer alır. Bu da onun göstəricisidir ki, Azərbaycan xalqında vətənpərvərlik hissi heç vaxt tükənməz. Həmçinin hər bir vətəndaş vətəni uğrunda lazım gələndə canından keçməyə belə hazırdır. General da bizim bir qardaşımızdır, nəinki o, bütün şəhid olanlar. Allahdan hamısına rəhmət edirəm. Biz də ziyarətə gəlmişik, yəni hamı kimi. Bizim də borcumuzdur, yəni bir vətəndaş olaraq. Sadəcə bir dənə komanda bəsdir bizə ki, irəli yəni. Polad Həşimov mən şəxsən tanıyırdım, o bizim kisəmizdən getdi, Azərbaycan kisəsindən getdi. Onun kimi oğullar hər zaman yetişmir. Torpaqlarımızın qorunması, vətənimizin müdafiəsi uğrunda canından, qanından keçərək şəhidlik zirvəsinə ucalmaq ən böyük şərəf və qürurdur. Əlbəttə, insanı bu şərəfli zirvəyə ruhlandıran bir qüvvə var. Xalqın öz ordusunun arxasında əzmlə dayanması. Bu dəfində biz bir daha gördük ki, Azərbaycan xalqı, Azərbaycan dövlətinin, Azərbaycan ordusunun yanındadır. İnsanlarda bu ötən illərə, keçən illərə baxmayaraq, yəni ərazilərimiz işğal altındadır, baxmayaraq Azərbaycan xalqında vətənpərvərlik ruhu nəinki azalıb, hətta artıb. Hər bir Azərbaycan vətəndaşı özünü əsgər hiss edir, əsgər kimin görür. Torpaqların işğaldan azad olunması üçün, ərazilərimizin işğaldan azad olunması üçün hər an Ali Baş Komandanın əmrini gözləyir ki, müqəddəs savaşımızı başlayıb və ərazilərimizi işğaldan azad edək. Qeyd edək ki, düşmənin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətindəki təxribatı nəticəsində ümumilikdə 11 hərbi qulluqçumuz şəhid olub. Cəmilə Hacızadə, Vahab İmanzadə, Lider TV. Dəyərli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir və bir daha nəzərinizə çatdırmaq istəyirik ki, həftənin 5 günü saat 9-dan təxminən 9:30 radələrinə qədər biz sizə ötən gün ərzində ölkə və dünya gündəmində baş vermiş ən aktual xəbərləri diqqətinizə çatdıracağıq. Və bu ifadəni hər zaman qeyd edirik və hər zaman da deyəcəyik, şəhidlər ölməz, vətən bölünməz və hər birimiz bu torpağı qorumaq üçün, Azərbaycanımızı qorumaq üçün son damla qanımıza qədər mübarizə aparmağa hazırıq. Və düşünürəm ki, Azərbaycan xanımları da, Azərbaycan bəyləri də hər birimiz bu məsələlərdə həssas yanaşmalıyıq və nə olursa olsun öz şücaətimizi göstərməkdən çəkinməməliyik. Hərəmiz öz işimizdə olarkən belə düşünməliyik ki, nə olursa olsun biz öz gücümüzü, öz qüdrətimizi, öz qüvvətimizi saxlamalıyıq və ordumuzun yanındayıq. Azərbaycan əskəri qarşında baş əyirik. Nə yaxşı ki, Azərbaycan silahlı qüvvələri var. Və sujetimizi izləyəcəyik. Növbəti xəbəri mən çox böyük fəxrlə qeyd eləmək istəyirəm. Buyur. Ki, Azərbaycanımızın çox güclü bir ordusu var dediyimiz kimi və həqiqətən də biz ordumuza çox güvənirik, etimad göstəririk. Mən növbəti xəbərimizə keçid almaq istəyirəm ki, düşmənin aktiv döyüş fəaliyyətinin qarşısının alınması məqsədi ilə görülən cəza tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin Artilleriya Divizionunun idarə etmə məntəqəsi bölmələrimiz tərəfindən dəqiq atəş ilə məhv edilib. Bəli, elə qısa bir şəkildə izləmiş olduq hörmətli izləyicilərimiz və bu arada bəzi xəbərlərimiz də var, mən də onlara nəzər yetirəcəm. İrəliyən dəqiqələrdə xəbərlərdən elə biri çox diqqətimi çəkdi, təxminən səhər saat 8:46-da paylaşılıb. Bugün Vaşinqtonda Azərbaycan diplomatları qardaş Türkiyəyə
dəstək ifadə etdilər. Bu haqda da irəliyən dəqiqələrdə xəbəri nəzərinizə çatdıracağam. Amma sırada isə bir xəbər də diqqətinizə çatdıraq ki, Tovuz rayonu istiqamətində gedən döyüşlər zamanı Ermənistan Silahlı Qüvvələrinin daha bir hərbi obyekti Bölüyün Dayaq məntiqəsi bölmələrimizin dəqiq zərbəsi ilə darmadağın edilib. Bəli, Cənab Prezident hər zaman qeyd edir ki, əgər erməni əskəri ölməyi istəmirsə, rədd olsun Azərbaycan torpağından. Bunu düşünmək lazımdır və nə olursa olsun, biz hər birimiz öz işimizi şərəflə, ləyaqətlə yerinə yetirməyi bacarmalıyıq və bacaracaq və bacarırıq da. Və kadrları izləyə bilərsə, hörmətli rejissorumuz o zaman izləyə mümkünsə. Bəli. Bir daha diqqətinizə çatır ki, Tovuz rayonu istiqamətində gedən döyüşlər zamanı Ermənistan Silahlı Qüvvələrinin daha bir hərbi obyekti bölüyün dayaq məntəqəsi bölmələrimizin dəqiq zərbəsi ilə darmadağın edilib. Bax belə, bu xəbəri də diqqətinizə çatdırmış olduq. Sırada isə daha bir xəbərimiz olacaq, hörmətli izləyicilərimiz. Cəbhədəki vəziyyətlə bağlı sosial şəbəkələrdə və mobil əlavələr vasitəsilə həqiqətə uyğun olmayan əsassız məlumatlar yayılırlar. Bildirilir ki, hazırda Tovuz rayonu istiqamətində nisbi sakitliydi. Bu barədə bu dünənə aid olan, dünən axşam aid olan xəbərlər idi. Bu barədə Müdafiə Nazirliyinin vətəndaşlara müraciətində bildirilir. Bir daha bütün media nümayəndələrini və sosial şəbəkə istifadəçilərini heç bir əsası olmayan təxribat xarakterli məlumatları yaymamağa, yalnız Müdafiə Nazirliyinin rəsmi məlumatlarına istinad etməyə çağırırıq deyə müraciətdə qeyd olunur. Və bu arada onu da nəzərinizə çatdıraq ki, proqramın əvvəlində də mən qeyd edirdim ki, biz bu haqda kifayət qədər danışırıq. Kifayət qədər deyirik ki, nə olursa olsun, hansısa bir dezinformasiyanı qətiyyən paylaşmayın. Çünki bunun sonra bizə mənfi geri dönüşləri ola bilər. Paylaşdığınız hər bir şeyin birbaşa olaraq Müdafiə Nazirliyinin sırf saytına istinadən, xəbərlərinə istinadən paylaşsanız daha məqsədə uyğun olar. Davam edirik. Daha bir yerin növbəti xəbərimizi mən sizin diqqətini çatdırmaq istəyirəm ki, son günlər baş verən hadisələrdən tamamilə aydın şəkildə görünür ki, mümkün olur ki, işğalçı Ermənistan Azərbaycana qarşı təkcə hərbi təxribat deyildi, eyni zamanda informasiya müharibəsi aparır. Bu müharibədə əsas silah isə yalan və şayələrdir sözsüz ki, bunun bir sıra sosial şəbəkələrdə, eyni zamanda WhatsApp sosial şəbəkəsinin ünvanına yazılan səs yazısından və videolardan da aydın şəkildə görmək mümkündür ki, işğalçı eyni zamanda yalan şayələrlə dolu informasiyalar kifayət qədər çoxdur. Bunlara uymaq lazım deyil, sözsüz Bəli. Ki, və eyni zamanda biz yenə də həmri olmalıyıq, xalq olaraq ölkə başımızın ətrafında toplaşmalıyıq və Azərbaycan xalqı həqiqətən çox güclü xalqdır. Nəinki ordumuz, eyni zamanda xanımlarımız belə tam Bəli. Tamamilə, şəkildə hazırdırlar. Tamamilə sənlə razıyam. Və Milli Məclisdən bağlı da bir xəbərimiz var. O xəbər də Səfət Əmrəmizə səndə də onu da bir neçə saniyədən sonra səsləndirəcəyik. Dəyərli izləyicilərimiz, yenə bir daha diqqətinizə çatdırırıq ki, birləşməyi hər zaman bacarmalıyıq. Bir olmağı bacarmalıyıq. Ötən gündə birləşməyi bacardıq bu öz yerində. Amma məsələ burasındadır ki, nə olursa olsun, sırf bəzi insanların təxribatçı, provokasiyaları və yaxud da Milli Məclisə daxil olmaq istəkləri və s. bunlar absurd və bunlar yanlış bir şeydir. Və əgər kim ki birbaşa olaraq istəyir ki, ön cəbhəyə getsin, düşmənlə üzə gəlsin, ona görə konkret olaraq bilsəm, Qarabağa getmək o başqa bir məsələdir. Cəbhə bölgəsindən Tovuza getmək tamam başqa bir məsələdir. Amma cəbhəyə gedən istiqamət Milli Məclisdən keçmir. Bunu nəzərə almaq lazımdır. Belə, biz davam edirik və izləyək sujetimizi. Buyurun. Bir neçə gündür ki, erməni silahlı bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində törətdiyi təxribatlar nəticəsində çox ciddi hərbi qarşıdurma yaşanıb. Hərbi əməliyyatlar zamanı həm hərbiçilərimiz, həm də mülki şəxslərimiz arasında itkilər vermişik. Azərbaycan ordusunun qətiyyətli və dəqiq əks tədbirləri nəticəsində düşmənə ciddi zərbələr vurulub. Qarşı tərəf xeyli hərbi texnika və canlı qüvvə itkisinə məruz qalıb. Hadisələrin ilk saatlarında cəmiyyətimizdə Ermənistanın növbəti təxribatına qarşı vətənpərvərlik ruhunun nümayiş etdirilməsi və 10 minlərlə vətəndaşımızın Ali Baş Komandan İlham Əliyevin çağırışı ilə münaqişə zonasına yollanmağa hazır olduqlarını bəyan etməsi ölkəmizin ərazi bütövlüyünün bərpası müstəvisində prinsipial mövqeyini sərgilədi. Bəli, bu bizim hamımızda fəxarət hissi oyadır.
iyulun 14-15-də Azərbaycan ordusuna dəstək məqsədilə keçirilmiş aksiyada cəmiyyətimizdə vətənpərvərlik ruhunun yüksək olduğunu xüsusilə nümayiş etdirdi. Aksiya iştirakçılarının vətənpərvərliyi, onların səfərbərliyi elan olması istəyi, ordu sıralarında qulluq etmək niyyəti sözsüz ki, hamımızı sevindirir və xalqımız bundan qürur duyur. Əlbəttə ki, silahlı qüvvələrimizə dəstək hər birimizin vətəndaşlıq borcumuzdur və bu məqsədlə müxtəlif tədbirlərin, aksiyaların keçirilməsi qeyri-adi hal deyil. Amma təəssüflər olsun ki, dünən gecə saatlarında yaradılmış şəraitdən sui-istifadə halları yaşandı. Nədənsə bu prosesə siyasi məzmun verməyə, onu nəzarətdən çıxarmağa, negativ emosiyaların formalaşdırılmasına cəhdlər edildi. Bununla bərabər sosial şəbəkələr vasitəsilə cəbhə xəttində və Bakıda arzuolunmaz proseslərin baş verdiyi barədə yalan məlumatlar yayıldı. Sərhəddə ordumuzun düşmənin təxribatlarına sinə gələrək düşmənə sərt zərbələr endirildiyi və ölkədə vətənpərvərlik ruhunun yüksək səviyyədə olduğu bir vaxtda bir qrup şəxsin paytaxta ixşax yaratmaq cəhdləri, Milli Məclisin binasına girərək vandallıq törətməsi, polislərə qarşı zor tətbiq etməsi vətəndaşlıq mövqeyinə və qanunlara zidd olmaqla yanaşı, ilk növbədə şəhidlərimizin ruhuna hörmətsizlikdir. Amma və lakin gecə saat 2-3 radələrindən sonraki hadisələrə mütləq dönməliyik, mütləq şərh eləməliyik və nəyə görə belə oldu? Yəqin ki, bunun cavabı hələ veriləcək, yəqin ki, hüquq mühafizə orqanları hələ araşdıracaqlar. Nə oldu ki, birdən-birə Şəhidlər Xiyabanında toplaşan bu insanlar birdən-birə nə oldu ki, bir neçə saatdan sonra Azərbaycan Respublikasının qanunverici orqanı olan parlamentinə, Milli Məclisinə doğru yönəldilər. Və artıq belə deyim ki, qərəzli bir şəkildə yönəldilər, radikallaşmış bir şəkildə yönəldilər. Əlbəttə ki, böyük Azərbaycan xalqı, vətəndaşlarımız bu kimi halları heç bir zaman qəbul etməyiblər və etməyəcəklər də. Biz dünən gecə saat 2-yə qədər dünyaya və mənfur qonşumuza sərgilədiyimiz həmrəyliyimizi, bərabərliyimizi bir qrup insanın pozmasına əlbəttə ki, imkan verməyəcəyik. Amma bu cəhdləri göstərənlər bir şeyi yaxşı dərk etməlidirlər ki, ötən əsrin 90-cı illərin əvvəllərində müəyyən qüvvələrin əli ilə ölkəmizdə yaşanan gərginlik, qanlı hadisələr, anarxiya, özbaşınalıq və xaos xalqımızın yaddaşından silinməyib. Bəzi siyasi qrupların və ayrı-ayrı şəxslərin Azərbaycanda yenidən həzməzlik toxumları səpmək, bizi həmin anarxiya dövrünə qaytarmaq cəhdləri cəmiyyətimiz, ziyalılarımız və ictimaiyyətimiz tərəfindən rədd edilir və ediləcək. Bu prosesləri biz 92-ci ildə Xocalı hadisələrindən sonra yaşamışıq və bütövlükdə onun ardınca azacıq bir bu cür boşluğun ardınca Laçının, Şuşanın itilməsinin şahidi olmuş. Ona görə də buna yol verilmək olmaz. Azərbaycanın sağlam düşüncəli insanları mütləq bu məsələdə açıq mövqe ifadə eləməlidirlər. Azərbaycan xalqı əsla və əsla öz torpaqlarının işğal altında qalmasından barışmayacaqdır. Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsi üçün onun qətiyyətli Ali Baş Komandanı var, onun güclü ordusu var və bu ordunu və bu Ali Baş Komandanı dəstəkləyən Azərbaycan xalqı var. Bugün Azərbaycanda güclü dövlətin mövcudluğu, təhlükəsizliyin təminatı, əminamanlıq, sabitlik, davamlı inkişaf və sosial rifah müstəqilliyimizin necə güclü təməllərə söykəndiyinin göstəricisidir. İndi hər birimizin vətəndaşlıq borcu, xalqımızın iradəsi, uzun illərin əziyyəti və zəhməti, şəhidlərimizin qanı bahasına ərsəyə gətirilmiş bu uğurları hər vəslə qorumaq, onları daha da artırmaq və hər bir pozuculuq cəhdlərinə qarşı yeşdirlik nümayiş etdirməkdir. Hazırda üzləşdiyimiz problemlərlə mübarizədə, xüsusilə də cəbhədə düşmənlə qarşı durmada milli birlik, həmrəylik, güclü milli iradə nümayiş etdirmək günün tələbi və zərurətidir. Məhz indiki vaxtda hər birimizdən məsuliyyətli davranış, nizam-intizama riayət, cəmiyyətimizdəki mövcud təhlükəsizliyi və sabitliyi qoruyub saxlamaq üçün bütün səylərimizi səfərbər etmək tələb olunur. Dünyanın 50 ən güclü ordusu sırasında yer alan qüdrətli silahlı qüvvələrimiz isə öz növbəsində düşmənin bütün təxribatlarına ən layiqli cavab vermək zorundadır.
həm 2016-cı ilin aprel döyüşləri, həm də hazırda Azərbaycan-Ermənistan sərhədində yaşanan hadisələr bunun birbaşa təsdiqidir. Sujetə görə dərin təşəkkürümüzü bildiririk əməkdaşlarımıza. Və bir daha da mən bu fikri bildirmək istəyirəm ki, Günlar, səmimi şəkildə, əgər kimsə birbaşa olaraq cəbhəyə getmək istəyirsə, kimsə döyüşlərdə iştirak etmək istəyirsə, sadəcə olaraq hərbi komissarlıqlara müraciət edə bilərlər. Bəli, birbaşa olaraq ərizələrini verərlər ki, bəli, mən könüllü şəkildə getmək istəyirəm. Əgər lazım olarsa, o zaman müraciətləri qeydə alınır və gedərlər. Düzdürmü? Amma birbaşa olaraq cəbhəyə gedən yol Milli Məclisin binasından keçmir və yaxud da Milli Məclisin hansısa bir binasına daxil olub orada hansısa bir invertarı zədələməkdən keçmir. Bu isə məntiqsiz bir hərəkətdir. Bu isə sadəcə ola bilər ki, kimlərinsə təxribatı və yaxud da ki, o nələrsə yaratmaq cəhdlərini göstərməkdir. Bu isə absurd və bu yanlış bir şeydir. Birləşməyimiz gözəl idi. Birləşməyimiz gözəl idi. Şəhidlərimizin ruhunu da ərinə ehtiramla yad edirik hər birimiz. Və Azərbaycan əskərinin, Azərbaycan ordusunun qarşısında baş əyirik. Çünki ön cəbhədə olardılar. Mən də bugün çağırsalar, mən də bu dəqiqə qaça-qaça efirdən çıxıb dərhal belə gedərəm. İnanın ki, hər birimiz gedərik. Amma nəticə itibarından hər bir şey doğru düzgün şəkildə addımlarla olmalıdır. Kör-körana şəkildə, bayağı şəkildə yox. Yəni, bu məsələlərə maksimal dərəcədə həssas yanaşmaq lazımdır. Sözsüz ki, haqlısan, bütün sözlərində haqlısan, Azər. Amma onu qeyd eləmək istəyirəm ki, yəni, həqiqətən də hal-hazırda hər birimiz, yəni, bütünlükdə bütün vətəndaşlarımız öz evlərindən şəhid çıxmış kimi hiss edirlər və hər kəsin doğmasını itirmiş kimi hiss edir həqiqətən də. Çünki doğmamızdır, bizim vətənimizin elə oğuldu, belə deyək də. Və bu, birbaşa olaraq bizim psixologiyamız təsir edir. Biz bunu çox gözəl anlayırıq. Artıq neçənci gecədir ki, nə mən, nə xalqımızın, hər kəs də demək olar ki, yata bilmir gecəsi, yoxsa ərşə çəkilib həqiqətən də və bu, birbaşa olaraq bizim psixologiyamızı təsir edir sözsüz ki, amma bu, Azər bəyin də dediyi kimi, heç də birbaşa olaraq düşünülməmiş addımlar atmamalıyıq. Kör-körana şəkildə hansısa bir addım atılmamalıdır. Eynən, biz hal-hazırda birlik, həmrəlik bunları sərgiləməliyik və eyni zamanda bizim çox güclü ordumuz var. Bəli. Bizim çox ali baş, güclü ali baş komandanımız var və hər birimiz onun əmrlərinə tabiəyik sözsüz ki, nəinki bəylərimiz, xanımlarımızın adından mən danışıram, Azərbaycan xanımları adından burada mən danışıram ki, yəni həqiqətən də Azərbaycan xanımları, nigarlarımız, həcərlərimiz, yəni biz hər birimiz öz bəylərimizin, oğullarımızın, igidlərimizin yanındayıq və biz də onlarla çiyin-çiyinə cəbhə bölgəsinə getməyə hazırıq və onlarla birlikdə həqiqətən işğal olmuş torpaqlarımızı almağa hər zaman hazırıq. Dəyərli izləyicilərimiz, tezdən oyan xəbərlər buraxılışı burada öz işini yekunlaşdırır. Bir neçə dəqiqədən sonra isə tezdən oyanın sırf öz formatında olan proqramımızı izləyəcəksiniz. Hər birinizə təşəkkürümüzü bildiririk və həftənin 5 günü saat 9-dan etibarən siz tezdən oyan xəbərlər buraxılışını izləyəcəksiniz. Ötən gün ölkə və dünya gündəmindən ən aktual xəbərlər, məsələ xəbərlər biz sizin diqqətinizə çatdıracağıq. Təşəkkürümüzü bildiririk bizi izlədiyiniz üçün. Bir neçə dəqiqədən sonra isə tezdən oyanda qonaqlarımızla bərabər yenə bu məsələlərə də toxunacağıq, amma mövzularımız da var, mövzularımızı da müzakirə edəcəyik. Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri hər birinizin qarşısında baş əyirik. Nə yaxşı ki, silahlı qüvvələrimiz var, nə yaxşı ki, Azərbaycanımız var. Hələlik.
Azerbaycanımız değerli izleyicilerimiz. Sabahınız bir daha hayırlı olsun. Tezden oyan, efirdədin. Sabahınız xeyir Azərbaycan, sabahınız xeyir olsun. Mən də salamlayıram bütün Azərbaycanımızı və eyni zamanda bütün xalqımızı. Təkrar sabahınız xeyir olsun deyirəm və icazə verərsinizsə yəqin ki biz qonaqlarımıza keçid eləmək istəyirik. Həqiqətən də bugün bizim çox dəyərli bir-birindən gözəl qonaqlarımız var ki, həm xalqımıza arxa cəbhədə xidmət eləyirlər və eyni zamanda xalqımızın hər zaman keşiyindədirlər və çox dəyərli bir insanlardılar və dəyərli insanların övladlarıdırlar eyni zamanda. İcazənizlə mən ilk qonağımızı təqdim eləmək istəyirəm ki, bizim Vəfalı Həyat Metodikasının müəllifi nutrisionist və eyni zamanda bəslənmə və diyet uzmanı, həkim dietoloq Vəfa xanım Əsgərli. Bizim Vəfa xanımıza keçid eləməmişdən öncə mən icazənizlə bir nüansı qeyd eləmək istəyirəm ki, Vəfa xanımın özü də məsələ hərbiçi ailəsində dünyaya gəlib və onun çox dəyərli Azərbaycan xalqı üçün böyük fədakarlıqlar eləmiş, eyni zamanda xeyriyyəçi, hərbiçi bir atası olub, hansı ki general-mayor olub. Azərbaycan üçün çox böyük töhfələr olub, xalqımız üçün çox xeyirxah əməllərlə məşğul olub eyni zamanda. İstəyərdim elə siz bu haqda danışasınız Azərbaycanımıza. Sağ olun. Mən həm hərbiçi, həm də həkim ailəsində doğulduğum üçün valideynlərimin hər ikisi dövlətimin, millətimin, xalqımın həm asayişini, həm sağlığını, sağlamlığını qorduğu üçün, bu ailədə böyüdüyüm üçün qürur hissi keçirdirəm və valideynlərimə də öz minnətdarlığımı bildirirəm ki, bizi də çox milli ruhda böyüdübdü. Bugün bu iki gündə, ümumiyyətlə bu bir neçə gündə ölkəmizdə baş verən bu hadisələr bizi ailəlikcə bütün xalqımı sarsıdığı kimi mənim də ailəmi böyükdən kiçiyə sarsıdıbdı. İnanın ki, sözün bitdiyi an deyilən bir vəziyyətdə biz xalqımız generalını itirib, böyük rütbəli zabitlərimizi, əsgərlərimizi itirmişik. Mən öz adımdan bizim əsgərlərimizin valideynlərinə, ailələrinə, zabitlərimizin, generalımızın ailəsinə, anasına, yaxınlarına dərin hüzünlə başsağlığı verirəm. Və onların anaların qarşısında, şəhidlərimizin analarının qarşısında baş əyirəm. Dəyərli izləyicilərimiz, təbii ki, bugün Vəfa xanımın bir çox nüansları qeyd edəcəyi, toxunacaq bir çox məsələlərə və eyni zamanda bizim studiyamızın daha bir qonağı var. Bizim çox dəyərli həkimimiz, eyni zamanda Midlife Klinikasının rəhbəri, cərrah, endoskopist, gastroenteroloq, doktor Şamxal Mürsəlov. Hoş gəlmişsiniz, doktor. Xoş gördük. Xoş gəlmişsiniz. Və təbii ki, ölkəmizdə baş verən bu, son zaman baş verən bu cəbhədə, Tovuz bölgəsində xüsusən də baş verən bu hadisələrlə bağlı olaraq, siz arxa cəbhədə çalışırsınız həkimlər olaraq. Pandemiya dönəmində ön cəbhədəsiz, amma bu məsələlərdə təbii ki, arxa cəbhədə çalışırsınız və istəyərdim ki, bu məsələlərlə bağlı qısa olaraq sizin də fikirlərinizi öyrənək. Ümumiyyətlə, hal-hazırda bizim dövlətimizdə, xalqımızda ciddi bir sınaq qarşısındadır. Təbii ki, bu sınaq dövlətimiz yaranandan baş verib, hal-hazırda davam edir. Təbii ki, düşmənlər, görünən düşmən var, görünməyən düşmən var. Biz bəzən görünməyən düşmənlərlə mübarizə apardığımız kimi, ordumuz da görünən düşmənlərlə mübarizə aparır. Bugün vətənimizin igid oğulları şəhid zirvəsinə yüksəlir. Amma bir şəhid, əgər bir millət bir şəhid verirsə və bir şəhidin intiqamını almaq üçün bu millərlə insanın qəlbində intiqam hissi yaradırsa, bu əslində qələbə üçün bir başlanğıcdır. Çünki baş verən hadisələri də görürük ki, yəni bu bizim hər birimizdə bir bu necə deyək ki, bir milli ruhun formalaşmasına yüksək olduğunu ortaya çıxardı. Bu bizim hər birimizin içində var. Yəni biz millət olaraq güclü millətik və bu gün bu belə deyək, bu sarsıntının ardından yenidən bir diriliş göstərmək, yenidən bir necə deyim, bizim o məğlubiyyətlə razılaşmamaq kimi bir ruhumuz var, bunu bilirəm və biz əgər həkim kimi bugün can qurtarmaqla, insanları müalicə etməklə məşğuluruqsa, səbəb lazımsa vətən üçün can almağa da hazırıq. Şəhidlər ölməz, vətən bölünməz və yaşasın müstəqil Azərbaycan Respublikası dəyərli izləyicilərimiz. Hər zaman bir olmağı bacarırıq və bacaracağıq da, bu bizim missiyamızdır. Və çox gec deyil ki, düşünürəm ki, yaxın zamanda düşmən tapdağından torpağımızı da azad edəcəyik.
Bəli, başlayırıq proqramımıza. Əlbəttə başlayırıq. Mən son olaraq bu belə deyə də öz şəxsi fikrimi bildirmək, subyektiv fikrimi bildirmək istəyirəm ki, həqiqətən şəhidlik çox böyük uca zirvədir və düşünürəm ki, torpaq varsa, vətən varsa şəhidimiz olmalıdır. Yəni bu normal bir haldır. Düzdür, hər birimiz hüzünlüyük, hər birimiz öz evindən şəhid çıxmış kimi hiss edirik. Hər birimiz içimiz qan ağlayır sözsüz ki. Amma eyni zamanda onu da qeyd eləmək istəyirəm ki, həqiqətən şəhidlik çox uca bir zirvədir və fəxr olunması haldayıq ki, bizim o cür igidlərimiz var. Azərbaycan o cür igid yetişdirib və həqiqətən də mən şəxsən öpürəm o ananın əllərindən ki, o cür övlad yetişdirib, o cür igid övlad yetişdirib ki, hal-hazırda həmin övladlar bizim vətənimizin keşiyindədir və biz hal-hazırda bu cür burada rahat əyləşib efrimizi aparırıqsa, məsələ o insanlara borcluyuq bunları sözsüz ki və eyni zamanda onu da qeyd eləmək istəyirəm ki, həqiqətən də istər xanımlarımız, istər bəylərimiz şəhid olmaq üçün belə deyək də çox böyük necə deyim, arzuları da onlarında belə deyim sizə. Çünki şəhidlik yüksək bir zirvədir, həqiqətən. Şəhid olmaq çoxlarının arzusudur və həqiqətən o insanların ailələri, şəhidlərimizin ailələri fəxr eləməlidirlər ki, onların ailəsində məhz o cür insanlar yetişib. Şəhidlərimizin ruhları qarşısında baş əyirik və ailələrinə eynən, dərin hüzünlə başsağlığı veririk. Hörmətli izləyicilərimiz, proqramımız başlayır. Təbii ki, sağlam vətəndaşın formalaşması üçün, igidlərimizin güclü olması üçün hər zaman onların sağlamlığına da maksimal dərəcədə fikir verməyimiz vacibdir. Eynən. Və suallarımız var bugün. Bir çox məsələlərə toxunacaq, deyəli izləyicilərimiz. Və Instagramda tezdən oyan səhifəsi var. Sizin əgər suallarınız varsa bugün bizim qonaqlarımıza, həkimlərimizə, təbii ki, suallarınızı Instagram üzərindən tezdən oyan səhifəsinə daxil olaraq da suallarınızı bizə ünvanlaya bilərsiniz. İlk olaraq elə Vəfa xanımla başlayaq. Əslində, mən hər iki, bugün çıxış eləyən qonağımız olan hər iki doktorumuz bizim dəyərli dostlarımızdır və hər iki, istər Şamxal doktor, istər Vəfa xanım, həqiqətən çox uzun müddətdə tanıyırıq biz onları və istəyərdim ki, icazə verərsə Şamxal doktor, ilk öncə mən Vəfa xanıma sualımızı verim. Nəyə görə? Çünki Vəfa xanımın həqiqətən özünün bir metodikası var və çox insana maraqlıdır. Hansı ki, biz digər qonşu telekanallarda Vəfa xanımın çıxışını təmin etdiyimiz zamanlarda belə çox böyük əks-səda vermişdi onun çıxışı. Hansı ki, dərmansız həyat metodikası. Çox insan bu dəqiqə istər yaşlılarımız, istər orta yaşlı və yaxud da gənclərimiz, yəni dərmanlardan, dərman qəbullarından yorulublar. Elə problemlər var ki, bir çox problemlər var ki, daha doğrusu, onlar dərmansız, bəli-bəli, dərmansız mümkündür bunu. Bu haqda danışmanızı istəyərdi ilk öncə. Hansı xəstəliklərdir onlar ki, onları dərmansız mümkündür. Və biz niyə ümumiyyətlə dərmana bu qədər meylliyik? Bilirsiniz, mən bir şey deyim. Əgər modern tibbin xəstəlikləri müalicə etməyə gücü çatsaydı, biz tibbin bu cür inkişaf etdiyi zamanda, bu cür artıq 2020-ci ildə biz virusun qarşısında belə aciz qalmazdıq. Ona görə də mən bir həkim olaraq, bir əzaçı olaraq, sağlam həyat mütəxəssisi olaraq və ən əsasız da dərmansız həyatı təmsil edən bir həkim olaraq düşünürəm ki, tək, necə deyim, bitkilərin, ümumiyyətlə, Allah Taalanın bizə verdiyi doğal nemətlərin gücü kimyəvi preparatlardan daha güclüdür. Bəzən həkimlərlə biz, belə deyək, aramızda debat yaranır və hər zaman həkimlər düzdür kimyəvi dərmanların tərəfdarıdırlar. Ancaq bəzən mənim etdiklərimi necə deyərlər, göstərəndə, isbat edəndə onlar düşünürlər ki, doğrudan da Allah Taalanın verdiyi doğal ilacların gücü heç də zəif deyil. Eynən. Baxın, bu viruslarla mübarizədə biz bilirik ki, ümumiyyətlə viruslar ölmürlər. Viruslar, belə deyərlər, öz ömrünü yaşamayınca orqanizmdən xaric olmurlar. Qrip virusu özü haqqında belə bir şuar işlədir ki, mən bütün xəstəliklərin anasıyam. Yəni, nə qədər düşünürsünüzsə, nə qədər xəstəlik düşünürsünüzsə, onların hamısı qripdən doğur. Eynə. Və qrip virus özü haqqında belə bir fikir yenə səsləndirir ki, siz nə edirsinizsə edin, mən öz ömrümü, 5 gün ömrümü yaşamasam, orqanizmi tərk etməyəcəm. Ona görə də biz nəyə deyirik, bol-bol maya qəbul elə, immun sistem möhkəmləndiririk. Baxın, bu koronavirusla mübarizədə də bizim ilk işimiz, biz həkimlərin ilk işi, birinci olaraq orqanizmin immun sistemini möhkəmləndirməkdir. Çünki orqanizm özü belə deyək, mükəmməl bir sistemdir. Belə bir söz işlənilir ki, əgər kim xəstələnirsə, bu onun öz günahıdır. Çünki orqanizm mükəmməldir və onun mükəmməl bir sistem, immun sistem müdafiə edir. Ona görə də bu koronavirusla mübarizədə də virustan qaçınmaq mümkün deyil, yoluxmadan qaçınmaq mümkün deyil. Biz sadəcə olaraq xalqımızı marifləndirməliyik ki, immun sistemimizi möhkəmləndirək. Və bu haqda biz nələrə diqqət yetirməliyik? Reklamdan sonra detallı şəkildə danışacağıq. Reklamlar.
Tezden oyanın dostları, dinamik okyan su filtreleri, Medilife klinikası. Sabahın xeyir Azərbaycan, sabahın xeyir Azərbaycan xalqımızın dəyərli nümayəndələri. Bizim verilişimizin tezdən oyan proqramının daimi izləyiciləri artıq bilirlər ki, biz həftə içi 5 gün səhər saat 9:30-dan 11:30-a qədər tezdən oyan proqramında fəaliyyət göstəririk və eyni zamanda bizim proqramımızın bir çox belə deyək də sferaları, daxilindəki hissələri var ki, onlardan da biri evdar xanımlarımızın ən çox sevdiyi hissəsi mətbəx hissəmizdir. Hal-hazırda mən özüm də mətbəxdəyəm və Gülər xanımı salamlamaq istəyirəm. Salam, sabahınız xeyir olsun. Xoş gəlmisiniz bir daha Gülər xanım. Sizin də eyni zamanda fikirlərinizi öyrənmək istəyərdik. Sabahınız xeyir olsun bütün bizi izləyən xalqımın vətəndaşları. Hamınızı salamlayıram. Şəhid ailələrinə bir də başsağlığı verirəm. Mənim də vətən haqqında çoxlu fikirlərim var. Yəni, öz övladımı da, bir övladım var, onu da belə vətənpərvər böyütmüşəm və hər zaman əgər vətənim üçün lazım olarsa, onu da göndərməyə hazıram və vətən uğrunda. Yəni, şəhid analarının qarşısında baş əyirəm və onlar fəxr eləsinlər ki, belə övladlar var və biz hər zaman onları qəlbimizdə yaşadırıq və o hisslə də yaşayacaq və ömrümüz boyu şəhidlərimizə borcluyuq, yəni bu qədər. Biz fəxr edirik ki, bu cür dəyərli ailələrimiz və bu cür dəyərli oğullarımız var. Həqiqətən, bütün Azərbaycan, yəni mənim özüm daxildə, yəni içində olmaqla, bütün yəni mənim ətrafımdakı hər kəsdə, hər birimiz vətənpərvər ruhda böyümüşük və bunları da, bu işdə də rol olan müəllimlərimizə buradan salamlarımızı bildirirəm ki, həqiqətən müəllimlərimiz, ailələrimiz bizi vətənpərvər ruhda böyüdüblər həqiqətən də. Təşəkkür edirik sizə də dəvətimizi qəbul edib gəldiniz və bugün bizim milli yeməyimiz, milli qidamız olan, milli mətbəximizdən bir yeməyimiz var burada. Bəli, milli mətbəximizdəndir bugün yay burada. Bu. Bəli, yay yeməyidir, tərəvəzlərləndir. Bəli, üç badı dolması adlanır, amma zaman var idi buna badımcan dolması deyə belə müraciət edirlər. Sonra bəli, badımcan tək idi. Bəzən olurdu ki, insanlar özləri qoşurdu biberi, pomidorun yanına. Sonradan bunun adı dəyişir. Oldu üç badı və çox yaxşı yay yeməyidir, deyərdim. Bərəkətli olsun. Öz növbəmizdə arzuluruq Allahdan hər kəsə ki, hər bir Azərbaycan vətəndaşının evində bu ruzu bərəkət olsun. İstədikləri qidanı istədikləri zaman alsınlar, hazırlasınlar. Və biz soruşmaq istəyirik sizdən ki, hazırlanması necə? Tərkibi ümumiyyətlə yəqin ki, tərkibi orada qeyd olunur. Bəli. İzləyicilərim üçün. Xan, izləyicilərimi onu demək istəyirəm ki, çoxları, məsələn, bunu duzlayırlar. Məsələn, deyim ki, mənim anam onu qaynatmağı mənim yadımdadır. Mama deyəcək məni. Bəli, mən amma qaynatmıram hər zaman. Duzluyuram. Bir-iki yerdən çəngəllə deşdə, yəni, vururam ki, acı suyunu daxildən çölə vursun. Bir yarım saat qaldıqdan sonra biraz əlimlə onu acılığı çıxsın. Biraz da qalır yenə də təzədən təkrar. Sonra duzunu yuyuram və təzədən belə yağda, kərə yağında az qızardıram. Çox qızartmaq olmaz. İkincisi də budur, çox xanımlarımız pomidorun arxa hissəsini mən də elə bilirdim. Aha, bişmir deyil. Yəni, ona görə də lazımdır ki, kameramız çəkirmiş dostlar. Üst hissədən açmaq lazımdır və içini yəni arxa hissədən yox, aha, üst hissədən. Bəli, üst hissədən. Deyim ki, mənim qaynanam da o cür eləyir, yəni arxa aha, tərəfdən. Bəli, bu belə olanda daha tez bişir və eyni zamanda da yəni rahat olur da üst hissəsi bişməyəndə gözləyirlər və pomidorlar dağılır, amma ona görə də belə etmək məsləhətdir xanımlara. Siz evdə də yeməklər özünüz hazırlayırsınız? Bəli, yoxsa? Özüm hazırlayıram evdə sağ olasınız. Gəliniz yəqin sizlə yaşayırdı. Bəli, bizlə yaşayır. Çox gözəl gəliniz yarayıb. Mən də sizi qaynana cəhətdən yarımışam. Buradan salamlarımı bildirirəm qaynanama. Çünki həqiqətən də o da siz, belə, sizin kimi belə yeməklərə düşkün bir xanımdır və həqiqətən də əlindən hər bir yeməklər gəlir. Aha. Sağ olsun ki, bütün yeməklərimizi o təmin edir bizim üçün. Bəli. Nəyi bir də qeyd eləmək istəyirdim? Hazırlama periodunda bunlar qaynanmır. Heç nə olmur bunlara. Xeyr, amma eləyə bilərlər ki, biberləri də biraz otda bir öldürsünlər də necə deyirlər, qızartmasına, yumuşaq olmaq üçün və tez başa gəlsin. Yəni, badımcanlar dadlı olsun və xanımlarımıza onu məsləhət eləyərəm. Yəni, hər zaman diqqətçil olsunlar, yeməyi qoyub getməsinlər. Yəni, məsləhətim odur, hər zaman diqqətdə, mətbəxtdə yaxşı baxsınlar yeməyə. Başdan soda məsələsi var, yəni onu eləməsinlər, diqqətçil olsunlar, vaxtını ötürməsinlər. Məsələn, əti çox qızartmaq lazımdır ki, onun dadı quruluq yaransın. Qeyd edeyim sizə, bəli. Yəqin ki, xanımlarımızın da bu maraqlı oldu. Bəli. Mən bunu görmüşəm bir tavan içində, həm də bəli. Görmüşəm belə peçdə. Aha, peç
içdə də olur, o da olur, tavada da olur. Heç yəni, o insanların zövqünə uyğundur. Zövqünə uyğundur, günah hamı, heç bir fərqi yoxdur. Amma mən bugün tavada eləyəcəm və görəcələr ki, yəni, necə güzel qaldı və heç, onu çox vaxt sobada qoyurlar ki, yəni, dağılmasın deyə. Bəzən elə vaxt olur ki, deyim ki, eyblərini örtmək üçün, amma tavadaysa mütləq tavada eləmək lazımdır buna. Bəzən olsun. Çox olanda mən bunu qazana da düzürəm belə. Bizə də çox olanda qazanımıza düzürük və qonaqda təbii ki, badımcan dolmasının hazırlanma və s. laxır. Mən özüm onu evdə hazırlayanda necə edirəm? Badımcanları mütləq, əgər onun bir balaca acısını çıxarandan sonra mütləq qızardıram ki, birinci qızarsın. Bəli. Qızaranda da daha gözəl olur. Qızarandan da çox dadlı olur. Şansal doktor bizə deyəcək ki, yağın insan orqanizminə fəsadları. Onlardan bir danışacağıq. Və onu da nəzərə almaq lazım ki, badımcanın kifayət qədər yod var və yod hər birimizə lazımdır. Danışacağıq bu haqda inşallah. İcazə edin Azər bəy, Gülər xanım, sizlə yenidən biz qayıdacağıq növbəti mərhələlərdə necə keçir bu belə deyək, badımcan bibər dolması, üç bacı dolması. Və mən icazənizlə sudan danışmaq istəyərdim. Bizim təmiz suyumuzdan, hansı ki tezdanın belə deyək stəkanlarında biz içirik bunu. Tezdanın aşığı olaraq günə su ilə başlamaq lazımdır, amma suyu içəndə də baxmalıyıq ki, necə su olmalıdır həmin o su. Təmiz su olmalıdır, eyni zamanda minerallarla təmin olunmalıdır həmin o su ki, qaynanmış suyu tərəfdarı deyilik biz. Çünki ölü su sayılır qaynamış. Çünki ölü su sayılır. Bizim tərəfdaşımız var ki, dəyərli dostlarımız da eyni zamanda dinamik okean su filtrləri. Məhz icazənizlə dinamik okean su filtrləri haqqında qısa olaraq məlumat vermək istəyərdim ki, dinamik okean su filtrləri brendi artıq 11 ildir xidmətinizdədir və eyni zamanda 6 mərhələli su təmizləmə sistemindən təchiz olunmuşdur. Filtrlənmiş suda insan orqanizminə lazım olan bütün minerallar və mikroelementlər saxlanılır və eyni zamanda baş verə biləcək hər hansısa bir problemi istifadəçiyə bildirən ağıllı sistemlə təchiz olunmuşdur. Dinamik okean su filtrləri şirkəti sizə 15 illik istismar və eyni zamanda 2 illik rəsmi satış zəmanəti təqdim edir ki, müştəri xidmətləri həftənin istənilən günləri və istənilən saatları sizə xidmət göstərməyə tam olaraq hazırdır və eyni zamanda Dinamik Okean Su Filtrləri şirkətinə bir zəng qədər yaxınsınız. Buyurun. Filtrləri hər damlasında sağlıq var. 6 mərhələli su təmizləmə sistemi. Yalnız özündə sizə lazım olan mineral və mikroelementləri saxlayır. Komfort və ağıllı sistem. Keyfiyyət və zəmanət. Daimi müştəri xidməti və məmnuniyyəti. Bir zəng qədər sizə yaxınıq. Bizlərimiz proqramımız davam edir və bizim proqramımızın dəyərli dostlarından da bir MedLife klinikasıdır. Dəyərli həkimimiz elə doktor cərrah endoskopist gastroenterolog Şamxal Mürsəlovdur və diqqətinizə çatdırmaq istəyirəm ki, MedLife klinikasında tibbin hansı şöbələr var? MedLife klinikası sağlam həyat arzusuyla gastroenterolog, endokrinolog, nevropatolog, dermatolog, kardiyolog, ginekolog, pediatr, həkim personalı ilə xidmətinizdədir. Ən son yeniliklər və müasir avadanlıqlarla dəqiq müayinə və müalicə üsulları tətbiq edən MedLife klinikasının yüksək ixtisaslı həkim heyəti sizin sağlamlığınıza qovuşmaq missiyasını həyata keçirir. Bakı şəhəri, Bakıxanov qəsəbəsi Səməd bəy Mehmandarov küçəsi 8 ünvanında yerləşir və diqqətinizə çatdırmaq istəyirəm ki, təbii ki, MedLife klinikasının əlaqə saxlaya bilərsiniz. Şəhər nömrəsi 012-425-1199, mobil nömrə isə 055 və 070-752-1199. Gəlin edib MedLife klinikasına bağlı bizim video çarxımız var, bərabər izləyək. MedLife klinika sağlam həyat arzusuyla tibbin gastroenterolog, endokrinolog, nevropatolog, dermatolog, kardiolog, ginekolog, pediatr, urolog, həkim personalı ilə xidmətinizdədir. Ən son texnoloji yeniliklər və müasir avadanlıqlarla dəqiq müayinə və müalicə üsulları tətbiq edən MedLife klinikasının yüksək ixtisaslı həkim heyəti sizi sağlamlığınıza qovuşdurmaq missiyasını həyata keçirir. Ünvan Bakı şəhəri, Bakıxanov qəsəbəsi, Səməd bəy Mehmandarov küçəsi 8. Əlaqə üçün 012-425-1199 və 055-070-752-1199 nömrəsinə zəng edin. Keçid alırıq bizim əl işləri bölümümüzə. Əl işləri bölümümüzdə bizim həqiqətən çox belə deyək, bir-birinə maraqlı işləri olan Günay xanımı təqdim eləmək istəyirəm ki, Günay xanım Ev Tekstil mini şirkətinin rəhbəri eyni zamanda Instagram səhifəsi vasitəsilə də izləyə bilərsiniz. Günay xan, buyurun. Salam, xoş gördük. Bu günləri süd vermə zamanı istifadə olunan balışlardan danışmaq istəyirəm. Yeni ana olmuş xanımlarımızın diqqətinə.
Yeni ana olmuş xanımlar həqiqətən bir müddət həm hormonal disbalansa görə, həm bir çox yeni ana olub, biraz psixoloji problemləri falan olur normal olaraq və həmin o dönəmlərdə biz yoldaşlarımızın bizə dəstəyi, ailəmizin bizə dəstəyi lazımdır ki, məhz bu cür elə dəstək olub bizə bu hədiyələri verə bilərsiniz. Mənə bu maraqlıdır. Bunu laktasiya dövründə, yəni süd vermə dövründə necə istifadə edir analarımız? Qola salınır. Aha. Bağlanılır. Aha. Körpənin başı burada olur ki, rahat olsun. Həm qol yorulmasın. Analarımızın rahatlıqla istifadə edəcəyi bir qolcuq deyək də buna. Qolcuğumuz var ki, uşaqlarımızın, körpələrimizin başı məhz burada qalır və rahatlıqla onlara süd verə bilirik. Eyni zamanda bu da var. Mən düşünürəm ki, bu daha çox rahat olar xanımlarımız üçün. Bunun istifadəsi necədir? Həm qol, körpəmiz həm burada qalır. Bəli, belə. Biz bu cür salırıq və körpəmizin başı burada. Yox, körpəmiz ümumiyyətlə uzanır burada. Uzanır, bəli. Bu daha rahatdır. Bu artıq... Həm belə, həm də qola ağırlıq düşmür. Eynən, eynən. Daha rahat olar məncə bu. Həqiqətən də xanımlara, yəni adətən rəfiqələri və yaxud da belə deyək də, qohumları hədiyə almaq istəyirlər. Mən düşünürəm ki, yeni ana olmuş xanımlara elə məhz bu cür hədiyələr lazımdır. Burada hətta ortopedik balışlar da var. Bayaq mən ələmə götürmüşdüm. Uşaqlar üçün dekorativ balışlar var. Yəni bunların hər birini Elf Tekstil Baku səhifəsinə girərək daxil olaraq sosial şəbəkə Instagram səhifəsi üzərindən həmin aşağıda qeyd olunub Elf Tekstil Baku o səhifə vasitəsilə sifariş verə bilərsiniz. Günay xanım sizə bütün belə məsləhətlərini verə bilər ki, rahatlıqla siz seçiminizi elə bilərsiniz eyni zamanda. Təşəkkürlər Günay xanım. Növbəti dəqiqələrimizdə inşallah Azər bəy sizin digər əlişlərinizin təqdim eləyəcəyi efirimizdə. İnşallah. Biz isə söhbətimizi davam edirik, hörmətli izləyicilərimiz. Və bir daha diqqətinizə çatdırırıq ki, bugün bizim qonaqlarımız Vəfalı Həyat Metodikasının müəllifi, nutrisionist, bəsləmə və diyet uzmanı, həkim dietoloq Vəfa Əsgərli və eyni zamanda cərrah endoskopist gastroenteroloq doktor Şamxal Mürsalovdur. Bir daha xoş gəlmisiniz. Biz bir çox məqamları qeyd edəcəyik Vəfa xanım. Təbii ki, söhbətimizi davam edəcəyik. Xüsusən də sağlam həyat əslində nədən başlayır. Amma bununla da yanaşı olaraq biz qidalanmamıza da gərək maksimal dərəcədə fikir verək. İstər içdiyimiz suya fikir verməliyik, istər qidalanmamıza nələrə önəm verməliyik. Son zaman misal üçün ola bilər ki, mədə-bağırsaq sistemində bir çox problemlər və bir çox xəstəliklər yaranır. Bunun ən başlıca səbəbi nədir, doktor? Ən başlıca xarici və daxili səbəblər var təbii ki. Əgər mədə-bağırsaq həzm sisteminə fikir versək, həzm sistemi çox mükəmməl işləyən bir sistemdir. Bəli. Çox mükəmməl işləyən. Ağız boşluğundan başlayıb, düz bağırsağa qədər uzanan bir sistemdir. 20-dən çox orqan bu fəaliyyətdə iştirak edir. Və təbii ki, müxtəlif səbəblərdən müxtəlif orqanlarda problemlər yarana bilir. Eynən. Bu xarici səbəblər qida, yəni ağızdan daxil olan qida, qidalanmanın rejimi, deyək ki, həddən artıq çox yemək, az yemək, ayaqüstü yemək təsir edir. Sonra bundan əlavə, məsələn, suyun keyfiyyəti, bu... Hər biri birbaşa olaraq. Birbaşa olaraq bu cür faktorlar var. Bir də var, deyək ki, kənar faktorlar. Ekoloji durum, psixoloji durum, stres faktoru, iş fəaliyyətində olan məsələn, zərərli faktorlar, zərərli vərdişlər və s. Yəni, xarici və daxili faktorlar bu həzm sistemində müəyyən problemlərin yaranmasına səbəb ola bilir. Autoimmün xəstəliklərdən tutmuş, allergik reaksiyalara qədər çox faktorlu bir deyək ki, etioloji bir səbəblər ola bilir mədə-bağırsaq sistemində olan problemlər. Yəni, tək qida deyil, yəni müxtəlif başqa faktorlar da burada rol oynayır. Ona görə qidalanmamıza da gərək maksimal fikir verir. Nəyə qidalanmamıza fikir vermək üçün, sağlam formada qalmaq üçün? Madəm ki, qonağımız da gastroenterologdur, birinci mədə-bağırsaq xəstəliklərində qidalanmaya üstünlük verək. Ümumiyyətlə, mədə-bağırsaq xəstəliklərində qidalandığımız zaman 3 əsas faktordan qaçmalıyıq. Birinci, mexaniki, mədə maksimal dərəcədə qida yumşaq olmalıdır, yaxşı çeynənməlidir ki, mexaniki toxunmadan mədə-bağırsağımızı qoruyaq. İkinci, termiki, bu isti soyuqdur. Mədə elə bir orqandır ki, birbaşa xariclə əlaqəsi var. Ona görə də biz qida qəbulu zamanı, istər içki qəbulu zamanı, çay içdiyimiz zaman, su içdiyimiz zaman həm çox sərt soyuq, həm də çox qaynar içkilərdən uzaq durmalıyıq ki, bacardığımız qədər termiki toxunmanın qarşısını alaq. Üçüncü də kimyəvi toxunma. Buna
buna da efirlər aiddir. Əgər mədə bağırsaqlarımızda problem varsa, çalışmalıyıq ki, tərkibində efir olan bitkilərdən müəyyən müddət yaramız və yaxud da ki, problemimiz aradan qalxana qədər uzaq duraq. Bunlara aiddir soğandır, sarımsaqdır, turtdur. Əgər biz bir ay müddətində ciddi pəhriz saxlasaq, mədə bağırsağımızda olan bu böyük qlobal problemi aradan qaldıra bilərik və biz də bunu öz pasientlərimizdə şahidi oluruq. Və xüsusən də Ramazan ayında misal üçün insanlar oruç tutduqlar müddətdədir mədə bağırsaq sistemi. Bilirsiniz, mən ondan razı deyiləm. Əslində oruçluq bir sağlamlıqdır. Biz oruç tutduğumuz zaman mədə bağırsağımızda heç bir problem olmur. Ən ağır xəstəliklər belə xəstəliklərin doğal yolla müalicəsində oruçluq başda gəlir. Çünki biz birinci növbədə əsas orqanımız olan mədə bağırsağımıza dinçlik veririk. Eynən. Biz pəhriz metodlarında da 16 saatlik, 18 saatlik, 24 saatlik, hətta ağır xəstəliklərdə 36 saatlik pəhriz metodlarında oruçluğa üstünlük verilir. Eynən. Eyni fikir deyil. Əslində, bugünkü qonaqlarımız həqiqətən çox maraqlı vəhdət təşkil edir. Çünki dietologiya ilə qastroenterologiya tam olaraq bir vəhdət təşkil edir, mən düşünürəm ki. Və eyni zamanda mən sualımı ünvanlamaq istəyirəm Şamxal doktora. Ona görə ki, hal-hazırda pandemiya dövrüdür və pandemiya dövründə doğru qidalanmayan insanlar var ki, artıq çəkiyə səbəb olur. Ona Vəfa xanımla danışmağını istəyirəm. Eyni zamanda doğru qidalanmayan insanlar var ki, birbaşa olaraq mədə xəstəliyinə. Yəni, yuxu rejimi pozulub insanlarda bəzilərində sözsüz ki, eyni zamanda bir çox rejimləri pozulub ki, doğru qidalanmırlar və bu da gətirib mədə xoralarına, qastritlərə gətirib çıxardı. Qida boğuş xəstəliklərindən tutmuş bir çox şahlara qədər. Eynən, eynən. Bir, yəni, məsələn, mən özüm biraz gec işlərimə görə gec qidalanda artıq görürəm ki, mədəmdə bir ağrılar baş verir. Sizin sözləriniz mənə yadıma düşür, sıradan qaçıram işlərimi görməkdən əvvəl birinci qidalanma. Mən də isə tam əksinədir. Mən nə qədər ki, ümumiyyətlə, yemək yemirəmsə, o qədər özüm daha rahat, daha gümrəz hiss edirəm. Eynən. Əslində, bax, görürsünüz, siz ikiniz də hər biriniz ayrı-ayrı formada fikrinizi çatdırdınız. Ona görə bir hamı üçün eyni məsləhəti vermək düzgün deyil. İndividual yəni yanaşma olmalıdır. Çünki biri ac olanda özünü daha rahat hiss edir, o birisi tox olanda özünü daha hiss edir, biri yağlı yemələri daha çox xoşlayır, biri ət yemələrini xoşlayır, biri əksinə bunları xoşlamır, meyvə tərəbəz xoşlayır. Yəni bu fərdi xüsusiyyətləri mütləq nəzərə alınmalıdır. İndi Vəfa xanım bu təbii ki təsdiqləyər. Təbii ki dietologiyanın da son illərdə inkişafı məhz bu məqsədlə oldu. Çünki artıq məsələn bir vaxtlar bizdə standart pəhriz sxemləri var idi ki, hamı üçün təklif edirdik. Amma məlum oldu ki, insanın millətindən, cinsindən, yaşadığı yerdən asılı olaraq onun qida rasionu var. Qidalanma rejimi, hətta qan qrupuna görə belə fərqli qida tələbatı var. Birinci növbədə doğru yanaşmaq üçün insan özünü tanımalıdır, yəni özünün orqanizmini tanımalıdır. Eynən. Əgər bir insanın deyək ki, mədəsində xora var, helikobakteri pilori infeksiyası var, yarası var, planı var və biz ona vitamin C tərkibli dərmanlar, indi bu pandemiya dövründə daha çox tələb olunan elementlərdən biri vitamin C-dir təbii ki. Yəni bunun qəbul olunması mədəsində yaranın fəsadlaşmasına səbəb ola bilər. Hal-hazırda telefon xəttində izləyicimiz var. Əli, hər vaxtınız xeyirli olsun. Alo. Alo, sabahınız xeyir, doktor. Sabahınız xeyir. Sabahınız. Gününüz uğurlu olsun. Mən efirə başlanan sağol deyirəm. Təşəkkürümüzü bildiririk. Mənim doktora sualım var. Doktor, mənim elə ki, mədəmdə 68 yaşım var. Mən daim tamaşaçıyam bu efirin. Mən bir dənə xahiş edirəm. İndi mənə dedilər ki, gün ərzində minimum litr yarım su istifadə edəm. Gözü soyuq içmirəm. Mən yeməyimdə də pərizlər saxlayıram. Məsələn, feyləməyə qarşı şey belə. İndi siz orada bir xanım, o bir doktor bir sual istəyirsiniz ki, suyu istifadə az edə, nəmi plan edin. İndi mən hansını edeyim? Suyu çox içim, yoxsa az içim? Sadəcə çəkinizi deyin zəhmət olmasa. Bəli. Çəkiniz nə qədərdir çəkiniz təxminən? Mən hal-hazırda 92 kiloyam. Əslində hər ikinizə məxsus sualdır. Aydın, sualınıza görə təşəkkürümüzü bildiririk, deyirlər ki, həkimlərimiz cavablandıracaq. Buyurun Vəfa xanım, ilk olaraq siz başlayın. Bilirsiniz, baxın, bəzən deyirlər ki, su xeyirdir, bəzən deyirlər su ziyandır, bəzən deyirlər su arıqladır. Ümumiyyətlə su dərman deyil. Su belə deyək də, su ümumiyyətlə bizim orqanizmamız mürəkkəb kimyəvi laboratoriyadır. Qida isə bizim üçün informasiyadır.
Qida bizim üçün nə enerji mənbəyi deyil, nə qida mənbəyi deyil. Yəni, baxın, doktorumuz da, baxın, mədəmiz, bağırsağımız problemlidir. Biz deyirik ki, bu qidalara üstünlük ver. Ürəyimizdə problem var, deyirik, bu qidalara üstünlük ver. Gözümüzün görmə effekti zəifdir, deyirik, A vitamini ilə zəngin qidayı. Deməli, bu nədir? Deməli, bizim üçün o qida deyil. Bizim üçün o enerji deyil, bizim üçün o informasiyadır. Və bütün bu bizim bədənimiz kimyəvi laboratoriya olduğu üçün, burada kimyəvi proseslərin normal gedişi üçün, metabolizmamızın sürətlənməsi üçün, maddələr mübadiləsinin normal gedişatı üçün su bir bazadır. Yəni su burada olmazsa olmazdır. Fiziki aktivlikdir, təmiz havadır, təmiz havada olan oksigendir. Bunlar isə katalizatordur. Çünki kimyəvi reaksiyaların sürətlə getməsi üçün biz həkimlər eyni zamanda da kimyaçıyıq, bioloquq. Bu kimyəvi reaksiyaların sürətli getməsi üçün katalizatorlar lazımdır. Həmin katalizatorlar isə təmiz havada biz fiziki aktivliyə üstünlük veririk. Nəinki bağlı sport zallarında sportla məşğul olmağa. Bunlar katalizatordur. Su da bazadır. Əslində suyun miqdarına da və qəbul qaydasına da çox diqqətlə fikir vermək lazımdır. Bir pasientin var idi, ona gün ərzində 9 litr su təyin etmişdilər. Bu hansı qanuna uyğundur? Mən hələ də onun bəli cavabını tapa bilmirəm. Ümumiyyətlə bizim bədənimizin 70% sudan ibarətdir. Biz bunu nəzərə alaraq 30-40 qram qəbul etdiyimiz quru yeməyə 50-60-70 qram maye tələb edirik. Yəni, mənim fikrimcə, ümumiyyətlə, toksinləri də bədəndən qovmaq üçün, dediyim kimi, metabolizmamızı sürətləndirmək üçün, maddələr mübadiləsini normaya salmaq üçün, bizə litr yarım, 2 litrə qədər su kifayət edir. Yay aylarında daha çox tələbat olur. Bir də mən pasientlərimi heç vaxt heç nəyə məcbur etmirəm və onun özünə buraxıram. Sənin orqanizmin nə qədər tələb edirsə, sən o qədər maye qəbul etməlisən. Ümumiyyətlə, bizim orqanlarımızın dili yoxdur. Onlar bizlə siqnallar vasitəsilə danışırlar. Ağrı nədir? Simptomdur. Qızdırma nədir? O bizim orqanizmamızda, orqanlarımızda bir problem baş verəndə, o bizə necə onu bildirməlidir? O ağrıyır və biz bu orqanların yiyəsi hesab olunuruq və orqanlar bizə əmanətdirlər. Bizə necə başa salır ki, məndə problem var? O daxildədir, biz ki onu görmürük. Düzdürmü? Böyrək ağrıyır və yaxud da ki, orqanizmə bir virus düşür, infeksiya düşür, bizim qızdırmamız qalxır. O bizə siqnal verir. Ki yiyəsinə siqnal verir ki, məndə bu problem var. Ona görə də simptomatik müalicə düzgün deyil. Biz birinci o problemi araşdırmalıyıq. Ki bu problemin, bu qızdırmanın qalxmasına və yaxud da ki, bu ağrının baş verməsinə səbəb nədir? Biz səbəbi araşdırıb sonra onu ortadan qaldırmalıyıq. Həmin xəstənin, həmin dinləyicinin sualına cavab olaraq, sizin orqanizmanız nə qədər maye istəyirsə, ürəyiniz nə qədər maye qəbul etmək istəyirsə, o qədər için. Sadəcə suyun içilməsində bir qanuna uyğunluq var. Bəli, biz səhər yuxudan duranda bir stakan suyu içirik. Ona görə ki, bədənimizdən toksinlərimizi qovsun və metabolizmamızın başlaması üçün, sürətlənməsi üçün bir təkan versin. Əgər biz yemək qəbulu zamanı 2 stakan, 3 stakan su qəbul ediriksə, bu zaman biz mədəmizdə ifraz olunan şirəni, enzimləri, fermentləri durulduruq. O da qəbul etdiyimiz qidanı sona qədər həzm etmir. Əgər bu yemək zamanı bundan başqa evdə yemək pişir, indi mətbəxinizdə badımcan dolması hazırlanır. Əgər üç bacı dolması hazırlanır. Əgər burada oturanlar toxdusa, baxın onların mədəsində şirə ifraz olunmur. Çünki orqanizm istəmir. Əgər yox, kim dəsə səhər süb yeməyi yeməyibdir, acdısa, bu zaman mədə şirəsi ifraz olunur və siz yemək yemək istəyirsiniz. Artıq dadlı yeməyin iyi gələndə siz yemək istəyirsinizsə, yenə su qəbulu normal deyil. Çünki artıq mədədə şirə ifraz olunubdur. Amma məsələn, başqa bir tərəfi də vardır. Bəzi mədəmiz istəmir, gözümüz istəyir. Gülər xanım orada hər dəfə başqa-başqa fərqli qidalar hazırlayır. Bütün komandanın mədəsi su ifraz eləyir, şirə ifraz eləyir. Deməli, onda səhər yeməyi yemir. Yox, demək ki, Gülər xanım orada dadlı yeməklər hazırlayır. Biz də onun qoxusundan belə bilmiş oluruz. Bəzən orada mədəmiz doyur, gözümüz doymur. Bir də mən sonra zaman olarsa, sizin o yeyib özünüzü rahatsız hiss eləmək və yaxud da ac tox qalanda rahatsız hiss eləmək, bu mövzuya toxunarıq. Şamxal doktoru dinləyək sonra. Əslində, Vəfa xanım açıqlama verdi su ilə bağlı. Su bildiyimiz kimi orqanizmdə yoğun bağırsaqlarda sorulur. Əsas sorulma yeri suyun, elektrolitlərin yoğun bağırsaqlarıdır. Və biz təsəvvür edin ki, böyrək və böyrək üstü vəzi də həzm sistemi orqanlarına daxildir. Baxmayaraq ki, böyrək və böyrək üstü daha çox
biri endokrin, o biri sindiki frazat sistemine aitti. Ama hazm sistemde çok böyle olamadı. Çünkü yoğun bağırsaqdan sorulan su böyrelerde filtre olunur ve temizlenmiş şekilde tezden organizma qayıdır ve temizlenmiş hisse yani çekti hisse ise sindiki frazatı vasitesinden xaric olunur. Yani böyrelerin de su mədə bağırsaq sisteminde böyüzünün məxsus rolu var. Məhz bu su mübadiləsində. O ki qaldı gün ərzində litr yarım, 2 litr mayenin qəbul olunması, müəllim yəqin ki bunu həkimin məsləhətinə görə qəbul edir və həkim də əgər bu məsləhəti veribsə, yəqin ki əlində bir müəyyən obyektiv müayinə nəticələri olub ki, bunun əsasında bunu deyib. Yəni Vəfa xanım dediyi kimi, onda mən də razıyam ki, əslində individual yanaşma çox vacib olan bir yanaşmadır. Çünki yenə də deyim, məsələn kimin üçünsə 2 litr mayı azdır, kimin üçünsə kimin üçünsə çoxdur. Əslində kütləmizin 3% qədər maya qəbul etməliyik. Mayenin, yəni mayenin organizmə özəldir. Onsa orqanizmdə lazım olan qədər götürür. Yəni bəli, ondan artığını götürməyəcək. Misal üçün o zaman deyə bilərik ki 90 kilo yoxsa təxminən 3 litr su içməliyik. 90 kilo yoxsa çox. 2 litr 700 qram. 3 litrə yaxın. 3 litrə yaxın su içməliyik. Mən... Ancaq əslində çox maya qəbulu da ürəyə yükdür. Belə bir deyək. De şişkinlik yaradır bəzən, həddindən artıq maya içiləndə də. Əgər şişkinlik yaradırsa, deməli, orqanizmdə bir problem var. Problem əslində, var. Orqanizm qəbul etdiyini normal xaric etməlidir. Hı-hı. Əgər orqanizmdə ödəm yaranırsa, artıq bu orqanizmdə baş verən bir, hər hansı bir problemdən qaynaqlanır. Xüsusən hansı problemdən qaynaqlanır? Endokrin ola bilər. Böreklerde baş veren problemle olabilir. Yani bunun birçok sebepleri var. Aslında senaryomuzda öt problemlerin sonraki sorularda ama ben hakikaten indi sual vermek istedim size ki neye göre günümüzde çok yaygınlaşıb da bu öt problemleri, öt daşı problemleri, ağrılar, ödün qatılaşması, ödün qatılaşması. Yani birçok ben eşitdiyim kadarıyla orta yaşlı nesilde hessiz derecede var bu öt problemi, ödün çıxarılması əməliyyatı. Neye göre bu problem yaranır? Ümumiyyətlə, bugünə qədər elə öd daşının yaranma mexanizmi bir mənalı şəkildə tibbi aydın deyil. Aydın deyil. Yəni ki, müxtəlif mexanizmlər, müxtəlif patogenizlər irəli sürülür. O mexanizmlərdən biri bədəndə kifayət qədər şlakların, yəni xaric olunmamış şlakların boşluqlarda yığılması və bir də əslində qidalanmanın da düzgün olmaması öd kisəsində daşların duruğunun yaranmasına səbəb olur. Bayaq dediğim kimi, bəzi adamlar için yağlı yemek lazımdır. Çünkü öd kisəsi işləməlidir, öd işləməlidir. Ama uzun müddət, deyək ki, məsələn, yağlı yemeyen insanda öd kisəsində durğunluq yarana bilir. Öyle düşünürüz, yəni qida ilə də əlaqədar ola bilir. Və maddələrin vadəsinin pozulması fonunda da yarana bilir. Və yağ məsələsini də qeyd edədiniz. Vəfa xanım, bu sualı da sevim olmaq istəyir ümumiyyətlə. Misal üçün, deyilir insanlar var ki, yağı ya minimuma endirir və yaxud ki, məsələn, mən son 6 aydır ki, duzu ümumiyyətlə demək olar rasiondan konkret olaraq çıxarmışam. Bu başdan deyim ki, hə, düz eləməm. Onu bilirəm. Onu söz istəyirəm ki, əzələ kütləm getirdi azalmağa başlayır. Mən bir şey deyim. Bir de ki, yağ da, misal üçün, mən rasiondan, misal üçün, yağı da götürək, çıxarmışam, minimuma endirmişəm. O da onunla da tamamilə narazıyam. Onun kimi problemləri yaradır ümumiyyətlə? Bilirsiniz, mən gözümü açandan, yəni mən həkim, anam həkim olubdur, çox savadlı terapevt, Allah bütün analara can sağlığını versin. Əslində, mən də anam həkimdə amma onu dediklərinə mən eləmirəm. Heç dietologiya inkişaf etməmişdən belə, mən 2007-ci ildən sağlam qida ilə məşğul oluram, bunu öyrənirəm, araşdırıram. Bəli. Ancaq hətta o illərə qədər də bir ara bütün dietologlarımız bitki yağlarını məsləhət gördü. Hamı qarğıdalı yağında, günəbaxan yağında yemək bişirməyə başladı. Bizim mətbəximizə nə qarğıdalı, nə günəbaxan yağı girmədi. Zeytun. Mən hər zaman anamdan eşidirdim ki, süfrənizdən, bugünkü mövzularımızın başında çörək durur, ona da toxunacağım. Anam hər zaman söylüyordu ki, süfrənizdən çörəyi və kərə yağını əksik etməyin. Hətta fransız dietologunun adı ilə deyirdi və bəzən məni danlayırdı. Mənim ad yaddaşa çox zəifdir. Ad yadımda saxlamıram. Bəzən məni danlayırdı ki, sən elədiyin işi, sənin adını unutsalar xoş gələr. Hı-hı. Bir fransız dietologunun sözünü deyirdi ki, bəli, ad yadımda qalmır. Həmişə deyir ki, o deyir ki, süfrənizdən kərə yağını əski etməyin. Və fikir versəniz, fransızların mətbəxində həm səhər, həm günorta, həm axşam yeməklərində kərə yağı var. Vitaminlərin çoxusu, mən həkimlərin təkmilləşmə institutunda kurs keçəndə, orada biz belə söhbət
nifrət edirdik diyetologiyadan və mən anamın bu sözünü dedim. Bizə hər gün mühazirə deyən xanım dedi ki, heç mən ona hər dəfə bunu bir aydan bir kursda bu mühazirəni deyir, ancaq heç önəm verməyib. Çünki bilirsiniz niyə, bir qulaqla eşidirik, biz oxuyuruq, bir qulaq eşidir. Bütün diyetologlar deyir ki, kərəyağından uzaq durun. Kərəyağından uzaq durmaq D vitamininin oranını qanda tamamilə yox səviyyəsinə salır və bu da D vitamini olmazsa orqanizmdə maddələr mübadiləsi getmir. Eyni zamanda D vitaminidir, A vitaminidir, E vitaminidir, C vitaminidir. Bunlar ən güclü antioksidantlar. Çünki biz bilirik ki, vitaminlər, antioksidantlar başqa bitkilərin də tərkibində zəngindir. Bu haqda da danışarıq, toxunarıq. Ancaq vitaminlərimizdən bu sadaladıqlarım ən güclü antioksidantlar cərgəsindədir. Orqanizmi sərbəst radikallardan qoruyur, xərçəng xəstəliyindən qoruyur, autoimmun xəstəliklərdən qoruyur. Ona görə də bunların qəbulu olmazsa olmazdır. Gündəlik menyumuzda mütləqdir. İkincisi, bu kərə yağı doymuş yağlara aiddir. Doymuş yağlar termostabildir. Onlar aiddir həm kərə yağı, eyni zamanda zeytun yağı. Zeytun yağında da Allah Taala elə bir dəngə yaradıb ki, onun 7-8% doymuş yağdır. Ona görə biz onu soyuducuya qoyanda onun içərisində kərə yağı kimi bərkimə görürük. Çox az hissəsi polidoymamış yağdır, amma kifayət qədər hissəsi, çoxluq təşkil edən hissəsi monodoymamış yağdır. Monodoymamış yağlarla doymuş yağlar istiliyə qarşı dözümlüdür. Hətta 200 dərəcəyə qarşı qızdırıldıqda belə onların zəncirləri pozulmur. Yəni biz onları doğal vəziyyətdə qəbul edirik. Ancaq obisi yağlar, özür istəyirəm, əzəm yoxdur. Obisi yağlar isə termostabildir. İstəyirəm xalqım bunu bilsin və mətbəxində qızdırılmış yeməklərdə, qızartmalarda, isti yeməklərdə qarğıdalı yağı ilə günəbaxan yağını istifadə etməsin. Çünki onlar trans yağlara çevrilir və bizim damarlarımızı sıradan çıxardır. Əgər damarlarımız xəstədirsə, orqanlarımız xəstədir. Yağlar məsələsinə geniş, detallı şəkildə mütləq toxunacağıq. O cümlədən çörək məsələsinə də toxunacağıq. Eynən. Bir çox problemlər var ki, onu inşallah biz növbəti dəqiqələrdə toxunacağıq və onu qeyd etmək istəyirəm ki, arxa cəbhə olaraq həkimlərimiz xalqımızın keşiyində hər zaman qürurla, fərəh hissi ilə dayanır. Növbəti suallarımızın cavablarını isə reklamlardan sonra izləyəcəyik. Tezdən oyanın dostları. Dinamik okean su filtrləri. MediLife klinikası. Hörmətli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir və reklamlardan dərhal sonra biz yenidən buradayıq. Gülər xanım, badımcanlara əsas o ki, qızartdınız da bir balaca. Bəli. Hə, onu qızardan da daha gözəldir. Qızartdım, elə biraz da baxın, biberlərdə. O cür nə, ancaq pomidorlara dəyməyəcək, pomidorlar tez pişdiyinə görə artıq. Ətimizi qovururuq. Ətimizi qovururuq, sonra kərəyağından istifadə edirik. Kərəyağından, bəli. Sonra da reyhanları. Reyhanı əlavə edəcəyik. Duz, istiot, sarı kök. Bunlar sarı kökdən istifadə edəcəm. Və elə pomidorun içini də birbaşa ətimizə əlavə edəcəyik. Bəli, içini də çıxartmışam və ətə, yəni su burada lazım deyil. Mən içərisində nanə də əlavə edirəm. Ola bilər, zövqlər müxtəlifdir. Keşni, şüyüt də əlavə edənlər var. Yəni onlar zövqlərləndir. Hətta mən qırmızı pul biber də əlavə edirəm ətin içərisində qovulanda. Ondan sonra sarı kök, bir balaca zəncəfil və çörək otu da əlavə edirəm. Ola bilər, onlar da ola bilər, bəli, elədir. Yapacağınız qədər, əslində, yemək mədəniyyəti elə bir şeydir ki, yerə ingredientləri də düzgün seçəsən. Bəli, düzdür. Çünki mən özüm də ümumiyyətli yeməyi bişirməyi çox sevirəm. Deyim, gələn səfər inşallah. İnşallah. Ki, mənlə bərabər siz verişdə olarsın, biz bərabər bişirəli bir şey yəri. İnşallah, və təşəkkürümü bildirəm Gülər xanım sizə. Çox sağ olun. İşləriniz avanda olsun. Və hörmətli izləyicilərimiz, mənsə bizim proqramımızın tərəfdaşlarından biri təbii ki, dinamik okean su filtrlərindən danışmaq istəyirəm. Dinamik okean su filtrləri brendi artıq 11 ildir ki, xidmətinizdədir. 6 mərhələli su təmizləmə sistemi filtrlənmiş suda insan orqanizminə lazım olan mineral və mikro elementlərlə zəngindir. Baş verə biləcək hər hansı bir problemi istifadəçiyə bildirən ağıllı sistemlə təchiz olunmuşdur. Dinamik okean su filtri şirkəti sizə 15 illik istismar və eyni zamanda 2 illik rəsmi satış zəmanəti təqdim edir. Müştəri xidmətlərinin həftənin istənilən günü və günü istənilən saatı sizə xidmət göstərməyə hazırdır və Dinamik Okean Su Filtri şirkətinə bir zəng qədər yaxınsız 050-272-66-33 nömrəsindən də əlaqə saxlaya bilərsiniz. Su filtrləri hər damlasında sağlıq var. 6 mərhələli su təmizləmə sistemi. Yalnız özündə sizə lazım olan mineral və mikro elementləri saxlayır. Komfort və ağıllı sistem. Keyfiyyət və zəmanət.
daimi müştəri xidməti və məmnuniyyəti. Bir zəng qədər sizə yaxınıq. İcazənizlə, mən isə öz növümdə Medilife Klinikasından danışmaq istəyirəm ki, Medilife Klinikası da arxa cəbhə olaraq, eyni zamanda Şamxal doktor Mürsəlov rəhbərliyi ilə Medilife Klinikası sizin hər zaman xidmətinizdədir ki, nəinki bu dönəmlərdə, bu həssas dönəmlərimizdə, eyni zamanda Medilife Klinikası fəaliyyətə başladığı gündən etibarən, yəni hər zaman şəhid ailələrinə və eyni zamanda Qarabağ qazilərimizə tam pulsuz həkim qəbulu, konsultasiya təqdim edir ki, siz də yaralana bilərsiniz eyni zamanda. Medilife Klinikası haqqında məlumat vermək istəyirəm ki, Bakıxanov qəsəbəsində yerləşir, Səməd bəy Mehmandarov 8 küçəsində. Rayzində yaşayan bütün həmyerlilərimiz rahatlıqla, ürək rahatlığı ilə məsələn Medilife Klinikasına üst tuta bilərlər ki, orada tibbin bütün sferaları demək olar ki, fəaliyyətdədir. Gastroenteroloq, endokrinoloq, nevropatoloq, dermatoloq, kardioloq, pediatr, ginekoloq, bütün peşəkar həkim personalı xidmətinizdədir və ən son yeniliklər və müasir avadanlıqları ilə dəqiq müayinə və müalicə üsullarını tətbiq edən Medilife Klinikası yüksək ixtisaslı həkim heyəti ilə sağlamlığınıza qovuşmaq missiyasını həyata keçirir. Ünvanımıza qeyd elədik və eyni zamanda əmin ola bilərsiniz ki, elə Şamxal doktor Mürsəlovun yanına və Medilife Klinikasına üst tutsanız, heç də peşman olmazsınız. Medilife Klinika sağlam həyat arzusuyla tibbin gastroenteroloq, endokrinoloq, nevropatoloq, dermatoloq, kardioloq, ginekoloq, pediatr, uroloq həkim personalı ilə xidmətinizdədir. Ən son texnoloji yeniliklər və müasir avadanlıqlarla dəqiq müayinə və müalicə üsulları tətbiq edən Medilife Klinikasının yüksək ixtisaslı həkim heyəti sizi sağlamlığınıza qovuşdurmaq missiyasını həyata keçirir. Ünvan Bakı şəhəri, Bakıxanov qəsəbəsi. Səməd bəy Mehmandarov küçəsi 8. Əlaqə üçün 012-425-1199 və 055-070 ilə 752-1199 nömrəsinə zəng edin. Bəli, Medilife Klinikasına dərin təşəkkürümüzü bildiririk. Xüsusən də bizim dəyərli həkimimiz, gastroenteroloq, cərrah, endoskopist doktor Şamxal Mürsəlova seçiminiz Medilife Klinikası ola bilər. Çox məmnun qalacaqsınız oradakı xidmətdən və peşəkar həkimlərin işlərindən. Mən isə hal-hazırda Günay xanımın yanındayım. Elf Tekstil Baku. Təbii ki, Instagram səhifəsinə daxil olaraq siz bir çox sifarişlərinizi birbaşa olaraq Günay xanımdan əldə edə bilərsiniz. Günay xanım, səbətlərdən də danışaq. Səbətlər parçadan tikilir. Aha. Nədir? Və nə kimi istifadə olunur? Həm oyuncaq, həm də parçalar üçün istifadə oluna bilər. Uşaq otaqlarında dekordur. Aha. O, bizim mikrofonu danışaq, zəhmət olmasa. Həm yuğulur, həm rahat ütülənə bilər. Heç bir deformasiya uğramır. Yenidən təkrarlaya bilərəm. Həm paltar üçün, həm də oyuncaq üçün istifadə olunur. İstifadə olunur. Bugünlərdə deyirsən, uşaqlar üçün bir şey hazır. Bəli, bu uşaqlar üçün yuxu dostu adlanır. Onunla məli lazımdır. Bitirilsin. Yuxu hər şey çəkdir bəzən məndə. Bitsin inşallah, çəkilər axırda, verilişin axırda. İnşallah. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Və bir daha sizə sifariş vermək istədiklər təqdirdə izləyicilərimiz Elf Tekstil Baku səhifəmizdən bəli. İnstagramda bir daha diqqətinizə çatıram. Elf aşağıdan xətt, tekstil aşağıdan xətt Baku səhifəsinə daxil olmanız kifayətdir. Mən sizə keç çalıram qonaq otağımıza. Bizə qoşulmaq istəyən kifayət edir izləyicilərimiz var ki, sosial şəbəkə ünvanımıza yazırlar. Mən şəhər telefonlarımıza qeyd eləmək istəyirəm ki, birbaşa olaraq canlı yayıma qoşularaq Vəfa xanıma, eyni zamanda Şamxal doktora suallarını ünvanlamaq istəyən insanlarımız varsa, 510-38-06 nömrəsində əlaqə saxlaya bilərlər ki, keçid eləmək istəyirəm Şamxal doktora. Həqiqətən Şamxal doktorun klinikasında biz olmuşuq. Şamxal doktor özü belə deyir, illər öncəsində gastroenteroloq kimi həqiqətən öz sözünü demiş bir insan idi. Hal-hazırda çox işində peşəkar bir rəhbərdir həqiqətən. Çünki biz həmin o mühitdə olduq Azərbaycan ilə, həmin o kollektivi gördük. Abu hava, insan həqiqətən yaşamaq istəyi artırır, belə deyim sizə və o ərazidə olanlar və yaxud da ki, sırf işinin peşəkarı bir ünvan axtaran insanlar, məsələn, Medilife Klinikasında Şamxal doktor rahatlıqla üst tuta bilərlər ki, hər birimizin elə ailə həkiminə çevrilib, maşallah, elə övladlarımızı da, özümüzü də tamamilə rahatlıqla əmanət edə bilirik sizin yanınıza. Bu üçün təşəkkür edirik sizə. Tamamilə razıyam. Mən Şamxal doktorla tet-a-tet verişində də öz proqramımda da, digər proqramımda da danışmışdı detallı şəkildə. Düzdür, o proqram tamamilə başqa bir abu havadır format olaraq. Amma o proqramda biz o insanın daxili aləmi, daxili zənginliyi, şəxsi keyfiyyətləri, mən Şamxal doktoru həmin proqramda bir daha da kəşf eləmiş mən oldum. Mən onsuz da tanıyırdım Şamxal doktoru, daha da yaxından tanımış oldum. Mənə çox maraqlıdır Vəfa xanım o proyekti necə çıxış eləyər. O da maraqlıdır, ki, Vəfa xanıma onsuz da belə deyək, çox insanlara aşiqdir xarakterinə, daxil aləminə, amma bir də onun görünməyən tərəfləri var ki, həqiqətən o proqram vasitəsilə onun görünməyən hissələri, belə deyək, görünməyən tərəfləri, icebergin görünməyən tərəfləri görünər inşallah və aşiqlərə daha da artar xarakterinə. Və bunu da izləyicilərimizin diqqətinə çatdırım ki, tet-a-tet proqramının da hal-hazırda təkrarları yayılır.
təyinlanır hörmətli izləyicilərimiz. Həftənin müəyyən günlərində inşallah yaxın günlərdən etibarən yenidən yeni studiyada, yeni dekorda TET-ATET-in xüsusi buraxılışlarında çəkəcək mütləq və mütləq izləməyiniz tövsiyə olunur. Biz isə keçdik olaq digər suallarımıza. Çünki biz az əvvəl yağlardan danışdıq, düzdürmü? Yağların insan orqanizmi üçün lazım olan təbii ki, maddələrlə zəngin olmağı və s. baxır. Amma insanlar bəzən kərə yağı yeməkdən narahat olurlar. Xüsusən də yemək bişirdikləri zaman kərə yağı. Məsələn, badımcan dolması hazırlanır. Düzdürmü? Kərə yağının istifadə olunduğu təqdirdə o gözəl dadır və içərisində əlavə olunan ingredientlər və s. baxır. Onu biz qarğıdalı və yaxud ki, günə baxan yağı ilə o dərəcədə o gözəlliyi, o təamı dadmaya bilərik. Amma çörək məsələsində qeyd elədik. Misal üçün, bəzi diyetoloqların iddialarına görə çörəkdən tamamilə uzaq durmaq daha məqsədə uyğundur. Bu nə kimi problemlər yarada bilər? Nə kimi problemlər yarada bilər? Ümumiyyətlə, B qrupunun almaq məsələsinə görə? Bir şey deyim, heç kimin ixtiyarı yoxdur ki, Allah Təalanın bizə verdiyi nemətlərə bir belə deyək də, blok qoysun. Səd qoysun, ki olmaz. Səd qoysun, bu olmaz. Çünki bu nemətlər hamısı bizlər üçün yaradılıb. Və ümumiyyətlə, Allah Təala bütün insan orqanizması üçün lazım olan vitaminləri, mineralları, antioksidantları və belə deyərdim, doğal ilacları hamısını bizə sərgiləyibdir. Onların içərisində də bizim süfrəmizin, belə deyək, süfrəmizin olmazsa olması olan ən gözəl qidalarımızdan biri çörəkdir. Bərəkətimiz. Əlbəttə ki, bəli, çörəkdir, bərəkətdir, ruzudur, bolluqdur, toxluqdur. Ona görə çörəkdən həmişəlik imtina etmək, bunu mən məqsədə uyğun hesab eləmirəm. Düzdür, mən bir ildir ki, dilimə çörək deyəmir, çörəkdən bir ildir imtina eləmişəm, amma istəyirəm ki, müəyyən problemlər yarada bilir. Bak, gəlin, bunları da deyək mütləq. Bilirsiniz, ax çörəkdə bəli, elə də vitamin və mineral qalmır. Çünki onu emal edirlər, belə deyək də, və insan orqanizması üçün artıq zərərli bir qıdaya çevrilir. Ancaq hansı ki, o tam taxıl deyirik. Tam taxıl ümumiyyətlə tərkib bizim üçün ən gözəl enerji mənbəyidir, sağlam enerji mənbəyidir və içərisi mürəkkəb karbohidratlarla zəngindir, B qrup vitaminlərlə zəngindir, kalsiumdur, maqneziumdur, sinklə zəngindir. Bunlar bizim həm immun sistemimizin, həm beynimizin normal funksiyalarının düzgün gedişatı üçün önəmlidir. Bizim mərkəzi sinir sistemimizi qoruyur, qırmızı qan hüceyrələrinin yaranmasını stimullaşdırır B qrup vitaminlər. Və bu B qrup vitaminlər, bəli, başqa qidalarda da var, qırmızı ətdə var, ağ ət də var. Ağ ət deyəndə biz balıq və toyuq ətini nəzərdə tuturuq. Balıq da, üzr istəyirəm, lobya da var, ispanaq da var, yaşıl yarpaqlı bitkilər də var, bir çox meyvələrin tərkibində var. Ancaq bir qida digərini əvəz etmir. Bizim 2-3 övladımız var. Bir övladımız başqasını əvəz edə bilir. Təbii ki, biri digərini əvəz edə bilmir. O da bir qrup vitaminlə zəngindir, bəli, taxıl da bir qrup vitaminlə zəngindir. Hərəsinin bizim menyumuzda öz yeri var. Bizim tabağımız nə qədər rəngarəng, nə qədər belə deyək, bol olarsa, orqanizmamız o qədər gözəl vitamin və mineral deposu alır. Bizim orqanizmamızda sorulma prosesi, bayaq doktor vurguladı, bizim bağırsaqlarımızda gedir. Əgər bağırsaqlar xəstədirsə, bizim orqanizmamız üçün lazım olan belə deyək, makro, mikronutrientlər, vitaminlərdir, minerallardır. Bunlar bağırsağımızdan geri sorulmaq əvəzinə bağırsaqlarımızla xaric olur. Nə ki, xaric olmalıdır toksinlər, onlar isə əksinə bağırsaqlarımızdan sorularaq bizim qaraciyərimizi, bizim obis orqanlarımızı sıradan çıxardır. Doktor, çox gözəl nüansları qeyd edirsiniz. Bəli, tamamilə sizdən razıyam. Amma çörəyin də gərək düzgün olanını seçək. Misal üçün, çovdar onu var və yaxud da ki... Əsas çovdar. Bildiyimiz qara çörək, çovdar, kəpəkli çörəklər var. Baxın, mədə bağırsaq xəstəliklərində biz qara çörəkdən qaçırıq. Amma çovdar onunda qəribə bir şey var. Çovdar çörəyini insan yedikcə yemək istəyir. Qəribə bəlkə xüsusi dadlandırıcılar vururlar çörəyə, bilmirəm. Amma nənələrimizin o bişirdiyi... Təbii, amma nənələrimizin hazırladığı o təndir çörəklər var idi. Bax, o çörəkləri... Biz indi insanlar artıq sağlam həyat tərzinə keçiblər. Baxın, 10 ailədən 8-i nehrə yağı işlədir. 10 ailədən 8-i kənd südü alır. Özü pindir mayalayır, özü qatıq mayalayır. Əslində, bu fermentləşmiş məhsullar, bunlar bağırsağın dərmanıdırlar. Ona görə də çalışırıq ki, biz evimizdə doğal yolla hazırlayaq. Artıq ona nə qatılır, o bizim problemimiz deyil. Bəli. Biz bir həkim kimi deyirik ki, bəli, tam taxıllar xeyirdir, həm metabolizmamızı çalışdırmaq üçün. Ümumiyyətlə, metabolizmanı çalışdırmaq üçün bu indiki insanların çoxsunun 80%-nin sualıdır. Doktor, bu yəni şərait düşmüşkən bu barədə qısa məlumat verim. Necə edə metabolizmamız çalışsın, sürətlə?
sürətlənsin. Metabolizmanı sürətləndirmək üçün tək qida önəmli deyil. Ümumiyyətlə, fiziki aktiv mütəmadi, bugün məşğul olum, bir də 5 gündən sonra məşğul olum yox, mütəmadi olaraq təmiz havada oksigenin iştirakı ilə fiziki aktivlik. İkinci, bol su içmək, söylədiyim kimi səhər yuxudan durandan sonra qəbul etdiyimiz su artıq metabolizmamızın çalışması üçün bir təkan verir. Üçüncü isə çox adamın önəm vermədiyi sağlam yuxu. Sağlam yuxu, sağlam həyat tərzinin ən vacib ünsürlərindən biridir. Çünki orqanizmamızda hormonlar biz yuxuladıqdan sonra artıq 11-də rahat yatmalıyıq ki, 12-dən sonra başlasın bu hormonlar ifraz olmağa. Hormonlar nədir? Bunlar hormon sözündən götürülüb, oyadıram, hərəkətə gətirirəm və belə deyək, rəhbərlik edirəm. Bütün orqanizmamızı, bütün bədənimizi hormonlar nəzarət edir, hormonlar fəaliyyətə salır. Ona görə də biz sağlam yuxu metabolizmamız üçün önəmlidir. Qəbul olunan qidalara gəldikdə isə yaşıl çaydır, kofedir, tam taxıllardır, tərəvəz suplarıdır, darçındır, almadır, armuddur, tərəvəzlərdən brokolidir. Çünki brokoli də bildiyimiz kimi A vitamini ilə, C vitamini ilə, K vitamini ilə zəngindir, kalsiumdan zəngindir. Bunun özü həm güclü antioksidantlar cərgəsindədir, eyni zamanda da metabolizmamızı sürətləndirmək üçün ən gözəl qidalar cərgəsindədir. Vəfə xanım çox gözəl bir həyat tərzinin müəllifidir ki, dərmansız həyat tərzinin müəllifidir. Bir də bizim elə problemlərimiz var ki, orada dərman mütləqdir. Cərrahi müdaxilə mütləqdir. Yəni bir dietoloq kimi bu yanaşmaları elədik, bir də cərrah kimi demək istəyirəm sizin fikirlərinizi öyrənək və eyni zamanda məsələ MediLife klinikasından danışaq. Çünki sizdə check-up müayinələrə bir endirim kampaniyalarınız var idi hal-hazırda. Ümumilikdə MediLife klinikası və həmin o cərrahi müdaxilələrin mütləq olduğu nüanslara toxunmağınızı istəyərdik. Bax, baxın da, insan orqanizmi bir vəhdətdir. Bəli. Yəni, biz əgər bağırsaqdan danışırıqsa, burada təbii ki, böyrəklər də iştirak edir. Ürək damar sistemi, tənəffüs sistemi. Yəni, orqanizm Tepeden dırnağa kadar birbiriyle bağlı olan bir sistemdir. Ve bazen bizim problemimiz neden başlayır? Neden başlayır? Mesela deyelim ki, gastroenteroloqa müraciət edən bir xəstəni, gastroenterolog yalnız öz nöqtəyi nəzərindən müayinə edir. Fikrimi çatdıra bilərəm. Bəli, bəli, bəli. Yəni sırf onun gastriti var və yaxud da bağırsağında bir problem var. Yəni hər hansı bir ürək problemi ola bilər ki, onun mədəsinə vura bilər. Tam doğru. Bizim iş prinsipimiz əslində MediLife klinik olaraq iş prinsipimiz və bu check-up'ları da yaratmağımız, onu indirimli, duplu şəkildə etməyimiz ki, insanlara çatan etməyimiz də məhz bu məqsədəndir ki, biz daha doğru düzgün müalicə tətbiq edə bilək. Məsələn, bax, bu müddət ərzində mənə mədəmdə ağrı var deyib müraciət edən kifayət qədər çox xəstələr olub. Halbuki müayinə zamanı məlum olub ki, bunun ağrısı mədəsində deyil, kardiyolojidir. Və həmin vaxtı bizim, yəni bu kollektiv çalışmağımız ona kömək edir ki, biz xəstəni kardiyoloji müayinədən də keçiririk, ultrasəs müayinəsindən də, yəni terapevtik, uroloji, yəni orqanizm haqqında bir ümumi bir məlumatımız olur. Və bu yanaşma tərzimiz bu ümumi aldığımız məlumat əsasında formalaşır. Və hər hansı bir problemi olan insan sağlam şəkildə MediLife-dan rahatlıqla çıxa bilir. Bəli, yəni ki, biz artıq problemin harada olduğunu aşkar edə bilirik. Heç nəyə baxmadan, ilkin ən əvvəl xəstənin problemini araşdırmağa çalışırıq ki, bunun problemi nədir? Yəni, mən, o bir atalar sözü var, deyir ki, kimin əlində çəkiş varsa, hər şey ona mismar kimi gələcək. Aynən, aynən. Bizim instrumentlərimiz çoxdur, tək çəkiş deyil. Alətlərimiz çoxdur. Ona görə, yəni biz insanı daha geniş formada araşdırıb, daha doğru individual müalicə planı tətbiq eləmək imkanına malik olan bir klinikayı. O ki, qaldı doktorun bayaqçı söhbətləri, ümumiyyətlə, belə götürəndə orqanizmin vəhdətliyi hər bir şeydə bilinir. Bu tək Allahın yaratdığı bütün canlılarda, bizim cansız bildiyimiz şeylərdə belə özünü əks etdirir də. Çünki, baxın da, hər şey, Allahın yaratdığı hər bir şey çox yüksək bir ağılın nəticəsində yaranır. Bəli, sistemin bir şəkildə. Təsəvvür edin ki, yəni adi elementar bir şey deyim də, udqunma prosesi. Bəli. Udqunma prosesi burada mədə-bağırsaq sistemin girişi olur. Hətta ağız boşluğu. Ağız boşluğunda ifraz olunan tüpürcəyi. Orada yerləşən milyonlarla reseptorlar. Bu, adi datçiklərdir. Biz yediyimiz yeməyin artıq o dadın, konsistensiyasının, temperaturasının
təyin edir beyin ötürü. Beyin artıq bilir ki, buna qəbul olacaq qida nədir? Və nə qədər tüpürcək ifraz eləməlidir, nə qədər mədə şirəsi ifraz eləməlidir, mədə altı vəzi nə qədər artıq pankreatik soku hazır eləməlidir ki, öd kisəsi nə qədər öd ifraz eləməlidir ki, bu qəbul olan qidanı həzm edib rahat ötürə bilsin. Udqunma, udqunma. Demək, bir qapaq var da udlanma. Bəli. Nəfəs alanda qida borusunu bağlayır, udqunanda traxeyanı bağlayır ki, aha, hava, su qarışmasın. Aha. Bir anlıq təsəvvürün ki, burada bir zuboy var. Hı-hı, düzgün bir problem var. İnsanın yaşaması mümkün deyil. Çünki su... Qida nəfəs borusuna düşə bilər. Su ağciyərə gedəcək, qida ağciyərə gedəcək, hava... Bir saniyə həyat dayanacaq. Bir saniyə içərisində insan ölə bilər. Yəni bunu tənzimləyən bir mexanizm var. Özə düşdünüz? O cümlədən bu, mən bir xırda bir şeydən dedim. İndi həkimlər təbii ki, insan orqanizmi öyrəndiyicən, o, dedim, o mexanizmləri gördüyicən, əslində normalda Allaha olan onun belə deyək, inamı daha da artmalıdır. Eynən. Mən çox vaxtı bu ateist həkimlər var ki, yəni onları açıq deyim ki, çox da başa düşə bilmirəm. Çünki bu adi səsin yaranma formu. Səs necə yaranır? Yəni bu mexanizm olaraq təsəvvürə gətirəndə hava necə çıxır, səs telləri necə yığılır, dil necə hərəkət edir ki, bir səsi formalaşdırsın. Bunun hamısı bir eləsində bir möcüzədir. Ona görə insan yaradılanların ən mükəmməlidir. Bəli. Və insan həqiqətən də özü özlüyü ilə fəxr etməlidir ki, mən yaradılanların ən mükəmməliyəm. Amma siz ümumiyyətlə ağız boşluğu məsələsini qeyd elədiniz. Qida borusu xəstəlikləri də kifayət qədər yaranır, ya refluks və ya qida borusunun dəliyi və s. baxır. Bunları yaradan amillər nədir? Nədən qaynaqlanır problemlər yaranmağa? Azərbaycan Günar xanımın bayaqki sualını cavablandırım. O bəli, bəli. Cərrahi tərəfindən. Yəni, xəstəlik bir cərrahi nöqtəyə gələnə qədər çox müalicə periodu var. Çox böyük bir vaxt keçir. Bəli. Yəni, birdən-birə cərrahi bir... Olur, kəskin xəstəliklər var, məsələn, apendistlər falanlar, bir trombun tutması, qan dövranının pozulması, bu şeylər də var, kəskin xəstəliklər də var. Amma xroniki xəstəliklərin cərrahi etapa gəlməsinə qədər çox uzun bir vaxt lazımdır. Yəni, birinci orqanizm neyir? Bir, ara sıra bir impulslar göndərir, ara sıra bir narahatçılıqlar verir. Diqqətli insan fikir verdi ki, deməli, nəsə mən dünən nito yemişdim, ona görə bugün məndə bu narahatçılar yarandı. Onu tənzimləyir, düzəldir və artıq o impulsu başa düşdü, dərk elədi ki, necə ki, ana uşağın tanıyır, bilir ki, bu ağlayanda nə üçün ağlayır? Yəni, uşaq hər bir şeyi ağlamaqla bildirdiyi kimi, insan orqanizmində orqanların dili yoxdur, onu müxtəlif formalarda, siqnallarla çatdırır. Özə düşdünüz, yəni, tamamilə. Ana baxanda bilir ki, bu uşaq ağlayırsa, yəqin ki, ya acıb, ya nəsə başqa bir problemi var. O problemi aradan qaldırır, uşaq da rahatlaşır. Orqanizmdə buna bənzətsək, məcazi olaraq, bizdə də bir problem baş verir, hər hansı bir simptom varsa, bu simptomun ardında bizim etdiyimiz bir, düzgün etmədiyimiz bir şey var. Hı-hı. Ya psixoloji gərginliyi keçirtmişik, ya tam biz ekoloji bir vəziyyətdə olmuşuq və yaxud da tam çirkli bir, çox təmiz olmayan bir maye qəbul etmişik və yaxud da tam həddən artıq çox temperaturası olan bir şeylər qəbul etmişik, kimyəvi tərkibi uyğun olmayan qidalar qəbul etmişik və yaxud da soyuq olub. Və hər hansı bir səbəb olub ki, bu simptom yaranır. Və müəyyən kritik nöqtəyə qədər bu proses geri dönəndir. Eynə. Geri qaytarmaq mümkündür. Amma o kritik nöqtəni keçdisə, artıq geri qaytmaq mümkün deyil. Burada öcə nə ortaya çıxır? Cərrahi müdaxilə. Qida borusundan danışır. Məsələn, qida borusu qrıjalar, da, yırtıqlar, diafragma, qida borusu, dərinin yırtığı, başqa cür hiatal yırtıqlar deyirlər. Bu insanlarda hansı şəhətlərlə müşahidə olunur? Qıcqırma olur, gəyirmə olur, kürəyə vuran ağrılar olur, diskomfort olur, ağızda acılıq olur, dilində nalyot ola bilər, ərp ola bilər. Yəni, bir çox səbəb, ürək döyüntüsünü hiss edə bilər adam, halsızlıq ola bilir. Ümumi şikayətlər var və xüsusi şikayətlər var. Bu, yırtığın özü də müəyyən etapa qədər problem yaratmır. Turuşu qayıdır, mədə qida borusunda ezofagitlər yaradır, amma bu, biraz uzun müddət müşahidəsiz qalanda artıq qida borusunun aşağı hissəsində xərçəngin yaranma riskini artırır. 70% bu insanlarda xərçəngin yaranma riski çoxalır. Artı da ki, xərçəng yaranırsa, orada ki, burada konservativ müalicələr, pəhriz falan artıq effektiv olmur. Onda hocam artıq əməliyyat, cərrahi yanaşma tərzi ortaya çıxır. Yəni, bizim əslində təbliğ eləmək istədiyimiz həm bir həkim olaraq, həm bir klinik olaraq insanları
vaxtında müayinə olunmağa dəvət eləməkdir. Yəni, əslində, midlife klinikanın yaranma mexanizmi də, yaranma prinsipi də bu üzərindədir. Mən hal-hazırda başqa-başqa müxtəlif klinikalarda əməliyyatlar deyirəm. Yəni, cərrahi əməliyyatlar orada deyirəm. Amma midlife klinikaları sırf diagnostik nöqteyi nəzərdən qurulmuş bir klinikadır. Yəni, ora müraciət edən insanı biz normal bir müayinə edirik, hər bir şeyini araşdırırıq. Güclü laboratoriya sistemimiz var, müayinəmiz var. Artıq o hansı orqanizmində olan xəstənin hansı etapda olduğunu araşdırırıq və ondan sonra xəstəyə məlumat veririk, obyektiv məlumat veririk. Burada bu seçim qoyuruq. Təbii üsullarla müalicə oluna bilər, kimyəvi üsullarla müalicə oluna bilər. Məsələn, ənənəvi, qeyri-ənənəvi üsullar var. Bunlar haqqında məlumat verir və təbii ki, individual yanaşma tərzi ilə bu məsələləri həll edirik. Tamamilə razıyam. Vəfa xan, biz ümumiyyətlə təbii ki, az əvvəl siz dedik ki, aktivlik kifayət qədər önəm daşıyır, düzdürmü? İndiki pandemiya dövründə insanların birbaşa olaraq müəyyən bir saat məhdudiyyətləri var və s. Belə bir halda pandemiya dönəmində, koronavirus dönəmində həm özümüzü virusdan qorumaq üçün immunitetimizi gücləndirməyimiz vacibdir və bununla da yanaşı olaraq fiziki aktivlik, bu artıq biraz sual altına düşən bir məsələdir. Çünki istər-istəməz evdə oturmaq məhdudiyyətimiz var ki, olmalıyıq özümüzü və ətrafımızı qorumaq üçün. Evdə oturan insan mütəmadi şəkildə mətbəxə keçir, onu yiyir, bunu yiyir, biraz o boşluqları, o saat müddətlərini bu şəkildə də doldura bilir. Neyini o zaman? Birinci, həm o sualı cavablandıracağım, həm bayaq sizin o sualınızı cavablandıracağım ki, ac olanda özünüzü daha yaxşı hiss edirsiniz, tox olanda artıq rahatsız olursunuz. Ağırlıq olur. Bəli. Bayaq da vurguladığım kimi, biz qida qəbulundan sonra özümüzü rahatsız, yorğun, enerjisiz, diskomfortda yox, əksinə daha enerjili, daha gümrah, daha rahat hiss etməliyik. Bütün bu problemlərin açarı intolerant qidalardadır. Mənim pəhriz metodumun başında həmin bu intolerant qidalar durur. Ki, nə zaman ki, biz o intolerant qidaları qəbul etdiyimiz zaman, orqanizmdə qana immunoglobulin G deyilən ifraz olunur, bizim analizlərimizdə də o çıxır. Həmin immunoglobulin G birbaşa olaraq immun sistemi tetikləyir, immun sistemə zərər verir. Yəni, immun sistem hər zaman ataka vəziyyətində olur. Ona görə də orqanizmdə... Üzr istəyirəm, başqa problemləri həll etməyə zamanı qalmır. Nə qədər ki, biz o intolerant qidalardan uzaq qaçırıq, həm çəkimizi nəzarətdə saxlaya bilirik, eyni zamanda da əsas məsələ immun sistemimizi qorumuş oluruq. Bugünün aktual mövzularından biridir ki, biz virustan qorunmalıyıq. Bu virustan qorunmaq üçün də biz immun sistemimizi o qədər relaks vəziyyətində saxlamalıyıq ki, həmin bizim immun sistemimiz yalnız və yalnız belə deyək, o virusla mübarizəyə yönəlsin. Ona görə də evdə oturduğumuz zaman əslində bizim zamanımız var, bizə 2 saat icazə verilir təmiz havada gəzməyə, məsafəni qorumaq şərti ilə, bizim giginik qaydalara rəayət etmək şərti ilə, yəni qayda qanuna rəayət etmək şərti ilə təmiz havada çıxıb piyada gəzmək vacibdir. Bu belə. İkincisi, bu zamana təsadüf etdiyi üçün istəyirəm ki, xalqıma bu məsləhəti də verim. Koronavirusla mübarizədə vacibdir virusları öldürən bitkilərdən ikisi barədə. Biri lavanda, digəri isə kekik barədə məlumat vermək istəyirəm. Həmin o qarşım haqqında da danışmağınızı istəyərik. Baş üstə o qarşım haqqında da danışaram. Lavanda, bilirsiniz ki, efir yağı ilə zəngindir. Lavandanın yağı antiviral təsirə malikdir. Evimizdə çox hamımızın əl çatandı, aptiklərimizdə satışda var. Suyun içərisinə, bir stakan suya 3-4 damcı lavanda damızdırıb, oturduğumuz evdə, oturduğumuz otaqda qoysaq, havada olan virusları öldürmək qabiliyyətinə malikdir. İkinci bir bitki, yəni bilirsiniz, bu bir çox bitkilər antimikrobdur, mikroblarımızı məhv edir, antibakterialdır. Ancaq yeganə belə nadir bitkilər var ki, onlar antiviraldır, virusları öldürmək qabiliyyətinə malikdir. Bunların başında kekik durur. Kekik, əslində, çox adam onu kəkliotu ilə səhv salır. Kəkliotunun özü də yuxarı tənəfüs yollarının dərmanıdır. Təbabətdə adı dərman kimi gedir. Biz öskürəyi yumuşatmaq üçün, sinəmizi rahatlatmaq üçün, bəlğəm ifrazını artırmaq üçün kəkliotu dəmləyib içirik. Ancaq kekiklə kəkliotu bir nəslin fərqli nümayəndələridir, belə deyək. Kekik antiviraldır, digər adı oreganodur. Yəqin ki, eşitmişsiniz. Hər gün menyumuzda kekikli çaya üstünlük verir.
vermək lazımdır. Ağciyərlərimizi möhkəmləndirmək üçün belə bir rahat resept verirəm. Bir rozetkanın içərisinə bir ovuc qırılıb təmizlənmiş fındıq olsa daha yaxşı olar. Bilirik ki, quru ləpələrimiz omega 3 ilə zəngindirlər. Omega 3 bizim damarlarımızın dərmanıdır. İmmun sistemimizə çox gözəl təsir göstərir. Nəlbəkin içərisinə bir ovuc fındıq qırıb töksünlər. Üzərinə bir dolu çay qaşığı bal əlavə eləsinlər və dəmlənmiş kekik çayı ilə birlikdə üçü bir arada qəbul etsinlər. Bayaq da söylədiyim kimi, bunları bəzən sual verirlər ki, doktor, onlar biz bir ovuc fındığı yiyək, sonra çay içək, deyirəm, yox. Bu üçü bir arada bir-birini aktivləşdirməlidir, çünki orqanizmdə kimyəvi reaksiya baş verir. Kekikli çay, fındıq üzərinə bal. Bəli, çox gözəl qeyd elədiniz, mən bugün gedəndə onu mütləq istifadə edəcəm. Dəyərli izləyicilərimiz, söhbətimiz davam edəcək, dəyərli hörmətli qonaqlarımızdan, amma reklamlardan dərhal sonra yenidən studiyadayıq. Tezdən oyanın dostları, dinamik okean su filtrləri, Medilife klinikası. Proqramımız öz axarı ilə davam edir və biz artıq mətbəximizə keçid almış olduq. Gülər xanım, bu bizim dediyimiz badımcan dolması artıq hazırlanır, yavaş-yavaş qonaqlarımızla birgə dadına baxacaq və məmnun qalacağımıza da çox əminəm təbii ki. Çox qonaqpərvəri biz. Həm qonaqlarımızı qonaq otağımızda, həm də mətbəximizdə qarşılayıq eyni zamanda. Birazdan da Gülər xanımın hazırladığı ləziz təyamlardan dadacaqlar qonaqlarımız. Hansı ki, bugün sağlam həyatdan, sağlam həyat tərzindən və eyni zamanda bütünlükdə həyat tərzimizin daha da yaxşıya doğru dəyişməsindən danışacaq. Gülər xanım, yeməklərimizdə vəziyyət nə yerdədir? Artıq yeməyimiz hazır olmalı. Göstərə bilərik, yəqin ki. Göstərə bilərik. Artıq. Çox gözəl qoxusu gəlir. Ətri gözəldir. Ətri gözəldir. Dadlı olmaq gözəldir. Allah hər bir evə yetirsin. Bol ruzu bərəkət və Amin. Hər kəsin evində qazanları hər zaman qaynasın inşallah. Amin. Bizim o qədər gözəl belə deyək, mətbəximiz var ki, eyni zamanda gözəl, necə deyim, yəni Azərbaycan mətbəxi çox zəngindir həqiqətən. Bəli, elədir. Və bu zəngin mətbəx də gətirib bizim bəzi piylənmələrə gətirib çıxardır, diabetik problemlərə gətirib çıxardır ki, onların da başında elə qaraciyər piylənməsi dayanır ki, Azərbaycanın demək olar ki, əksər insanlarında orta və yaşlı nəsildə daha çox təbii ki, qaraciyər piylənməsi var. Düzdürmü Şamxal doktor, siz təsdiqləyirsiniz. Şamxal doktor, bu vaxtda danışalım. Ümumiyyətlə qaraciyər piylənməsini yaradan amillər. Burada təbii ki, kifayət qədər belki yağın da çox olmağı və ümumiyyətlə artıq çəki və sair baxıb yəqin ki, səbəb olur. Detallı şəkildə desəniz daha gözəl olur. Ümumiyyətlə belə deyək də, bildiyimiz kimi qaraciyər çox vacib bir orqandır. Bütün lipid mübadiləsi, zülalların istehsalı, qan zülalların istehsalı, bunların hamısı qaraciyərdə başlayır. Ayrıca bir laboratoriyada. Ayrıca bir laboratoriyada. Onun həm egzokrin funksiyası var, həm endokrin funksiyası var. Bəli. Və piylənmə deyəndə konkret bir onun bir səbəbi yoxdur. Demək ki, məsələn, filan qidanın qəbul elədiyinə görə qaraciyərdə piylənmə baş verdi. Ümumiyyətlə, bu bir kompleks həyat tərzinin nəticəsində formalaşan bir patologiyadır. Və əslində qaraciyər piylənməsi çox vaxtı bizim ultrasəs müayinəsi zamanı aşağıladığımız bir vəziyyətdir. Amma qaraciyərin piylənməsinin nə dərəcədə olub olduğunu bilməyimiz üçün mütləq onun funksional vəziyyətini, yəni fermentlərin miqdarını bilməyimiz vacibdir. O zaman deyə bilirik ki, bu piylənmə qaraciyər üçün problem yaradır və yaxud da yaratmır. Səbəbləri təbii ki, bayaq dediyimiz faktorlardır əslində. Qidalanma faktoru, dərman qəbulu, müxtəlif içkilər, düzgün hazırlanmamış qidalar, kimyəvi birləşmələr və s. Hamısı birbaşa olaraq təsirini göstərir. Və bundan əlavə də Vəfa doktorun dediyi kimi hipodinamiya, yəni hərəkətin az olması. Bəli. İnsan, məsələn, yağlı yemək deyə bilər, amma o yeməyin həzmi parçalanması üçün kifayət qədər aktiv hərəkət edərsə, onun üçün problem yaratmayacaq. Orqanizm onu lazımı qədər təmizləyəcək. Amma deyək ki, qəbul edildiyi qida ilə onun istifadə etdiyi kalori arasındakı balans pozulacaqsa, bu artıq piylənmə formasında ilkin öncədə qaraciyərdə yerləşir. Və çox belə maraqlı bir faktdır ki, qaraciyər piylənməsi, deyək ki, insan deyək ki, bütün başqa zapasları istifadə etdiyindən sonra yalnız qaraciyərdə olan piylərdən istifadə edir. Yəni ən birinci atlojeni qaraciyərdə olur, ən sonuncu da qaraciyərdən sorulur. Eynən doktor. Çox gözəl nüansları gəlirsə, amma biz aldığımız ümumiyyətlə çəkini, enerjini itirməyimiz lazımdır. Düzdürmü? Kalorini itirməyimiz lazımdır. İstifadə eləməyimiz. Bu istifadə digər maksimal dərəcədə. O zaman çox həddindən artıq
kalori qəbul eləməyək ki, sonra bunu itirmək üçün, misal üçün, gün ərzində 5000 kalori alırıqsa, sərsün 2000 itirəndə 3000 artıq depo kimi bədənimizdə də yığıla bilir. Düzdürmü, Vəfa xanım? Yəni, bu da gətirib çıxardır diabetik problemlərə, səhv eləməyəsə. Bəli, bir çox problemlərə gətirir, yol açır. Mən istəyəm, amma anemiyalardan da danışaq, mütləq. Birinci az yemək üçün bu salonu da başdan başlayaq, anemiyalarda dayanaq. Az bacardığım qədər çox məlumat vermək istəyirəm ki, xalqın mariflənsin. Az yemək üçün, tez doymaq üçün yaxşı çeynəmək lazımdır. Həzm prosesi birinci yaxşı çeynəməkdən başlayır. Çünki biz qidanı qəbul etdiyimiz zaman tüpücə vəzlərindən ifraz olunan fermentlərin, enzimlərin vasitəsi ilə həzm prosesi ilk növbədə ağızda başlayır. Və biz həmin qəbul elədiyimiz qıdanı qaymağa bənzər kütlə halına qədər, hazır olana qədər çeynədiyimiz zaman həmin qıdanın tərkibi haqqında bayaq da doktor vurguladı. Bizim ağzımızda dişlərimizin dibində olan akupunktur nöqtələr vasitəsilə beynimizə informasiya ötürülür. Və bu bir dediyimiz kimi həmin o beyin də orqanlarımıza əmr verir ki, qəbul elədiyimiz qıdaya uyğun həzm prosesi başladılsın. Bu öz növbəsində. İkinci əsas moment nədir? Biz qıdanı qaymağa bənzər kütlə halına qədər çeynəyənə qədər həmin o qidanın tərkibində olan enerji akupunktur vasitəsilə bizim orqanizmamızın ümumi enerji mübadiləsinə qoşulur. Ona görə də həmişə çox çeynəyən adamlar daha tez doyurlar. Birinci bu, az yeməyin, yəni az yeməyə başlamaq üçün birinci düzgün çeynəməkdən başlamaq lazımdır. İkinci, anemiyaları sual verdiniz. Anemiyalar ümumiyyətlə bizim orqanizmamızın qidası, bu besinlərdir, qidalardır, meyvələrdir, tərəvəzlərdir, ət və ət məhsullarıdır. Orqanizmamızın da qidaları, qidası qandır. Çünki bizim orqanlarımıza qan özü ilə bərabər vacib elementləri, vacib mineralları, vitaminləri, antioksidantları daşıyır. Ona görə də bizim orqanizmamızda qanımızın səviyyəsi kifayət qədər olmadıqda bütün orqanlarımız belə deyək, yüklü işləyir, əziyyət çəkir. Ona görə də anemiya olmaması üçün bayaq da söylədik, B qrup vitaminlər əsas bizim qan yaranma zəncirinin əsas komponentlərindəndir. Qan yaranma zəncirinin bir neçə komponentləri var. Bilirsiniz, dəmirdir, bu tərəfdə B qrup vitaminlərdir, bir çox minerallardır. Burada bir nüansı da xatırlatmaq istəyirəm, bəzən mütəmadi olaraq dəmir preparatları qəbul edirlər, kiminki qanı aşağıdır. Bunun tamamilə əleyhinəyəm. Çünki dəmir preparatı qan yaranma zəncirinin əsas komponenti olduğu qədər də ikinci ən orqanizm üçün qorxulu vəziyyət onun ağır metal olmasıdır. Ağır metalın miqdarından artıq orqanizmə düşməsi, orqanizmdə bir çox fəsadların əsas da autoimmun xəstəliklərin törəməsinə səbəb olur. Nəyə görə indi xəstə uşaqlar doğulur? Ona görə ki, lazım oldu, olmadı hamilə qadınlarımız, hamilə xanımlarımız dəmir preparatı qəbul edirlər. Bayaq da vuruladığım kimi, dəmir bəli, qanyarama zəncirinin əsas komponentidir, ancaq digər tərəfdən də ağır metaldır. Bunların qəbuluna ciddi nəzarət etmək lazımdır. Mənim fikrimcə, hər şeyi doğal alsaq daha gözəl olar. Bəzən deyirlər ki, doktor, bu çatmır, bu yox. Mən bu fikirlə tamamilə narazıyam. Neçə ildir anemiyadan əziyyət çəkən bir xəstəm 10 gün pəhriz saxladıqdan sonra analiz verib, ana çox sevincərək zəng vurub ki, neçə illərdir dəmir preparatı qəbul edir, ancaq heç vaxt aşağı titrə belə yaxınlaşa bilmirik, ancaq biz aşağı titri keçmişik 10 günlük qəbulu ilə. Ət və ət məhsullarına belə deyək, üstünlük versinlər, yumurtadır, bitki tərkib. Bəzən deyirlər ki, doktor, mən vegetarianam, bəs mən necə eləyim? Burada da bir dəngə yaradılıb, bir tarazlıq yaradılıbdır. Bizim dəmirlə zəngin olan qidalarımız var. Yaşıl lobyadır. Yaşıl lobyanın tərkibində dəmir, ətin tərkibindən 3 dəfə çoxdur. Ancaq burada da belə bir sual ortaya çıxır. Biz dəmiri ət məhsullarından bizim orqanizmamız daha rahat sorur və o qan yaranma zəncirinə daha rahatlıqla qoşulur. Ancaq bitkilərin tərkibində olan dəmir mədəmizdə insan orqanizmasında çətinliklə sorulur. Biz bunu da aktivləşdirə bilirik. Vitamin C, ona görə də biz bitki mənşəli, dəmirlə zəngin bitki mənşəli qidalar qəbul edəndə mütləq oraya limon sıxmağı məsləhət görürük və yaxud da ki, limonlu su içməyi məsləhət görürük. Çünki həmin o vitamin C bitkisəl tərkibli qidalardan dəmirin orqanizm tərəfindən mükəmməl sorulmasına imkan yaradır. Amma bir məqamı da qeyd eləmək lazımdır ki, bəzən
insanlar ümumiyyətlə səhər-səhər durur, bir stəkan suyun içərisində limonu sıxırlar, içirlər. Bunu da bu şəkildə qəbul etməyimiz, yəni ki, məqsədə uyğun olmaz. Əlbəttə ki, mədəmiz yox. Mədəmizdə heç bir problem yoxdursa, əgər orqanizmamızda heç bir problem yoxdursa, yəni heç bir narahatçılığımız yoxdursa, orqanizmamız saat kimi mükəmməl çalışırsa, limonlu suyun heç bir şeyə ziyanı yoxdur. Çünki orqanizm özünün, mədə özünün pH-ını tənzimləyir. Amma indiki dövrdə düşünmürəm də, hər kəsin orqanizmi mütləq adi saat kimi çalışır. Ona görə də, yox, bilirsiniz necə? Onlar bağlı orqanlardırlar və biz onları gözümüzlə görmürük və maksimal dərəcədə onları qorumağa məsləhət görürük. Mən bütün pasientlərimə səhər yuxudan duranda bir az duran kimi də olmaz. Bir az bədən ayılmalıdır, bir az bədən özünü tarazlamalıdır. Ondan sonra bir stakan su içməyə məsləhət görürəm, sonra əl üzünü yurduş qəbul edir və ondan sonra, yox, yaşıl alma, səhər-səhərdə bilirsiniz, burada bir nüansı açıqlayayım. Orqanizmamız hər gün bir alma qəbul etməlidir. Yəni, almadan bizə lazım olan vitaminlərin 80%-ni biz almadan alırıq. Yəni, bu bizim menyumuzda hər gün bir alma. Bu mütləqdir. Bəli. Ancaq mən səhərlər, belə deyirəm, pasientlərimin çoxusuna səhər tezdəndən onlar mövsümü meyvələrdən, bax bu dəqiqə ərikdir. Ərik hansı orqana xeyir deyil, onu təsəvvür eləmək mümkün deyil. Ürəkdir, böyrəkdir, qaraciyərdir, beyindir, bağırsaqlardır. Bütün orqanlara əriyin xeyri var. Biz yayda təzə ərik, qışda isə quru ərikdən istifadə etməliyik. Mövsümü meyvələrdən kokteyl qabına tökürlər, üzərinə yarım stakan bitkisəl süd, ya kokos südü, ya badam südü çox asanlıqla evdə hazırlamaq mümkündür. Bundan kokteyl çalırlar, kokteyl çırpılır. İçərisinə bir balaca çay qaşığı chia toxumu əlavə olunur. Chia toxumu kalsiumla zəngindir, dəmirlə zəngindir. Çox gözəl kobud lifdir, bağırsaqlarımızın dərmanıdır. Və bu 5-6 ədəd, əgər çəki problemimiz yoxdursa, 10-12 ədəd badamla səhər tezdən içilir və süb tezdəndən artıq pasientlərim o belə deyək, vitamin, mineral, antioksidant deposunu qəbul etmiş olurlar. İstəsələr zövqlərinə uyğun olaraq biz darçın tozu da var. Əlbəttə, darçın ümumiyyətlə ən gözəl ədvalar içərisindədir. Amma onu birazdan deyək. Bəli, nə vaxt istəyirsiniz o zaman vurğulayaq. Çünki hal-hazırdan bizim Günlər Günay xanımın yanındadır, ərişlərindədir. Bugün çox gözəl həqiqətdir. Bunun adı necə adlanırdı? Yuxu oyuncağı. Yuxu dostu. Yuxu dostu. Yuxu oyuncağı çalışdı. Bütün belə deyək, uşaqlarımızın həqiqətən çox sevəcəyi bir oyuncaqdır bu. Yuxu dostu. Və həqiqətən düşünürəm ki, bütün həm də valideynlərin köməyinə çatar eyni zamanda. Həqiqətən burada bir çox maraqlı əl işləri var ki, elə burada bizim xuruşamız da var. Bir çox belə deyək də, əşyalarımız var və həqiqətən də hər biri çox maraqlı əşyalardır, maraqlı oyuncaqlardır və hər biri də antibakterial deyək də ona. Antibakterial parçalardan hazırlanıb. Ay sağ olun. Və uşaqlar doğulduğu günlərdən etibarən bu məhsulları, məsələn, uşaqlarınızın yanında özünüz, belə deyək, uzanmayın. Şu yuxulayan zaman uşaqlarınızın qoluna belə qoyun, yatsınlar orada özləri üçün və rahatlıqla istifadə eləsinlər və nəzərə çatdırmaq istəyirəm ki, həqiqətən bunu yəni tam səmimiyyətimlə deyirəm ki, bizim evimizdə də bu oyuncaqlardan var. Əvvəl mən bu oyuncaqlardan sifariş eləmişəm. Hətta bizdə oyun xalçası var. Günay xanım onları da hazırlamışdır rəngarəng. Yəni, bizim cücəmizin bütün o otağı rəngarəngdir. Yəni, nəinki qız oğlan, biz heç çox fərq eləmirik. Yəni, hər tərəfli olaraq bütünlükdə hər şeyini təmin edib bizi Günay xanım. Çoxdan, təşəkkür edirəm, çoxdan. Bütün balları, burada laktasiya dövründə istifadə edəcəyiniz bir çox məhsullar var ki, həm ana olan xanımlarımıza, həm ümumiyyətlə bütün hər kəsə belə deyək də, tövsiyə edirik ki, hədiyyə seçimində elə Els Textil Baku səhifəsinə nəzər yetirin. Düşünürəm ki, çatdırım ki, sözünüzü kəsirəm. Buyurun, buyurun, xoşdur. Bu balışlar, yəni ki, hamilə yastıqları, süd verən zaman yastıqlar, yəni ki, yastıqlar hamısı əlavə üzlüklüdür, çıxardıb yumaq olur, rahat. Rahatlıqla təmizlənə bilər. Yəni, düşünün ki, hamilə yastıqlarını bir dəfə bəylərimiz belə istifadə eləsə, çox o qədər rahatdır ki, yəni hər kəs onu istifadə eləyə bilər, nəinki hamiləlik periodunda. Sifariş verənlər var. Bəylərdən. Bəli, var. Hətta. Lap yaxşı, çox gözəl. Təkrar orada qeyd olunur hər bir şey və icazənizlə mən hal-hazırda geyim və saçıma görə təşəkkürlərimi eləmək istəyirəm. Həqiqətən də bugünkü geyim çox insanlar tərəfindən bəyənildi. Eləcə də saçım, makyajım çox bəyənildi. Geyimimə görə mən Coco Baku-ya təşəkkür edirəm və qeyd eləmək istəyirəm ki, Coco Baku-da hal-hazırda bütün yay məhsullarına 50-70% endirimlərimiz davam eləyir. Və birbaşa olaraq Günel xanıma təşəkkür edirəm.
Eyni zamanda makyajıma görə təşəkkürlərimi bildirmək istəyirəm ki, mənim hər gün bu cür belə deyək, şux duruşuma, eyni zamanda pozitiv olmağıma səbəb olan məsələ Pərvanə xanımdır. Pərvanə xanıma təşəkkür eləmək istəyirəm. Pərvanə Paşalının Beauty gözəllik mərkəzi yerləşir Sülh Plaza'da. Sülh Plaza yerləşir Sumqayıt şəhərində. 4-cü mərtəbə 403-cü otaqda yerləşir. Nəinki gözəlliyini belə keşində qalan xanımlar, eyni zamanda bütün valideynlər, hansı ki qız övladı olan valideynlər, qızlarının make-up-a, makyaja həvəsi olan valideynlər də elə övladlarını məsələ əmanət edə bilərlər Pərvanə xanımın yanına ki, o işinin peşəkarı usta olaraq qızlarınızı gələcəyin vizajisti olaraq yaxşı bir formada yetişdirib sertifikatlarla təmin edə bilər eyni zamanda. Təşəkkürlər Pərvanə xanım. Minnətdarlığımızı bildiririk. Mən isə hal-hazırda mətbəximizdəyəm Gülər xanımın yanında. Artıq proqramımız yavaş-yavaş sonlara doğru irəliyir. Hörmətli rejissorumuz, nə qədər var vaxtımıza? Proqramın sonuna qədər təxminən. Hələ ki vaxtımız var. Əla, o zaman yeməklərimiz də artıq hazır. Yeməyimiz daha doğrusu hazır. Badımcan dolması hazır. Həmişə badımcan deyirəm. Özü də mən uşaq vaxtı bilirsiniz nə edirdim Gülər xanım. Badımcanı qətiyyən yemirdim. Pomidorundan ibarət seçirdim. Çox uşaqlar da ətini xoşlayırlar. Göstərə bilərik də. Bən göstərə bilərik. Çox ləziz görünür, bərəkətli olsun. Sən keçə bilərsən. Mən sizə verirəm. Dursan öz yerini sənə verirəm. Təşəkkürlər. Mən kimi həmkarlardan tapacaqsan. Təşəkkürlər. Sən də mənim kimisini tapa bilməzsən. Düzdür, o da düzdür. Birimiz verişin ürəyi, birimiz beyni. Beyni, eynən. Beyin mənim təbii ki, bizim ürəyimizdəki Azərbaycandır. Yaradıcı tərəfimiz eyni zamanda. Mən sualımı vermək istəyirəm növbəti sualımı. Məsələ, Vəfa xanım. Çünki Vəfa xanımın Instagram sosial şəbəkəsi aşağıda qeyd olunur. Olunur və həmin o diyetolog doktor Vəfa xanım səhifəsi ilə daxil olaraq orada bütün məlumatları izləyə bilərsiniz ki, mən bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm ki, artritlərdən əziyyət çəkən bir çox yaşlılarımız var ki, elə mənim nənə-babalarım da vaxtikən, Allah rəhmət eləsin hər birinə, bütün nənə-babalarımıza, Allah olanlara can sağlığı versin. Onlar, məsələn, bilirdim ki, oynaqlarında problemlər olurdu, eyni zamanda duzlaşma olurdu, bir çox problemlər olurdu ki, onların həlli yolu tapılmırdı, çarəsi tapılmırdı, belə deyim sizə. Bu mövzularla bağlı istəyirəm ki, sizin o möcüzəvi dərmansız həyat metodikanızda bunlar necə yer alır? Bəzən bizim həkimlərlə deyirəm də belə xoş, necə deyirlər, çox müzakirə, xoş müzakirələrimiz olur. Həkimlər deyir ki, artritləri dərmansız müalicə etmək olmaz. Ancaq bilirsiniz, biz hər yola əl atırıq. Onsuz da dərman oradadır, iynə oradadır, həkim oradadır, cərrah oradadır, əməliyyat otağı da oradadır. Ancaq bir başlamaq lazımdır. Bəlkə dərmansız kömək etmək mümkün olacaq və bir neçə artritlə əziyyət çəkən pasiyentim yaşlıdır, artritdir, 4-cü dərəcəli artrit olan var, illərdir dərman iynə müalicəsi alan artritlərim var. Dərmansız həyatla öz sağlıqlarına qovuşurlar. Bilirsiniz, burada bir möcüzə yoxdur, burada bir belə, necə deyərlər, qəliz bir şey yoxdur. Bilirsiniz, möcüzənin açarı var. Orqanizmdə artriti qıcıqlandıran, onun ağrılarını artıran, belə deyək də, onu sürətləndirən nədir? İltihabdır. Vəfalı həyat metodikasında isə orqanizmdən iltihab təmizlənir. Ona görə də o ağrıları, acıları, belə deyək də, qızışdıran, onları katalizator yoxdur. Bax, qısacası, orqanizmdə iltihab təmizlənibdir, ona görə də artritlərin oynaq ağrıları səngiyir. Təzyiq problemi, illərdir təzyiq problemi ilə əziyyət çəkənlər, səhər axşam təzyiq dərmanı içənlər, şəkərlərini tənzimləyə bilməyənlər, sağlam qidalanmalarına nəzarət etməklə, 21 günlük pəhrizlərinə ciddi rəayət etməklə bir çox qəliz problemlərini ortadan qaldırırlar. Ona görə ki, orqanizmdə iltihab təmizlənir. Bayaq dediyim kimi, intolerant qidaların qəbuluna çox qısa zamanda sədd qoyuruq. Ona görə də immun sistemi tetikləyən bir şey olmur. İmmun sistem rahat çalışır və orqanizmdə harada bir problem varsa onu ortadan qaldırır. İkincisi, vəfalı həyat metodikasının əsas iş prinsipi adaptogenlərə və antioksidantlara bağlıdır. Adaptogenlər bizim vitaminlərdir, bizim yaşıl tərəvəzlərimiz, rəngarəng meyvələrimiz, bunlar vitaminlərlə, minerallarla zəngindirlər, antioksidantlarla zəngindirlər. Adaptogenlər orqanizmdə maddələr mübadiləsini normallaşdıraraq orqanizmə müalicəvi təsir göstərir. Bizim korrektorlar isə immun sistemimizi, antioksidantlarımız isə korrektorlarımızdır. Onlar isə bizim immun sistemimizi möhkəmləndirərək orqanizmə fizioloji təsir göstərir, müalicəvi təsir göstərir. Ona görə də burada deyim ki, bir çətin bir məsələ var, bir
əlacı açılmayan bir məsələ var? Yox. Sadəcə olaraq biz bol-bol vitamin, mineral, antioksidant qəbul edərək, orqanizmamızda immun sistemimizi möhkəmləndirərək, bədənimizin müəyyən sahələrində, müəyyən orqanlarında olan problemi çox asanlıqla ortadan qaldırırıq. Mən burada onu qeyd etmək istəyirəm ki, Vəfa xanım üçün əsas iş prinsipi ondan ibarət deyil ki, çəki atsın. Yəni həmin o insan əslində ki, atdığı çəkini geri qaytarmasın və eyni zamanda sağlam şəkildə atsın. Yəni şərt deyil ki, məsələn deyirəm 100 kiloluq insan 60 kiloya düşsün. Şərt odur ki, həmin o çəkini atdığı zaman sağlamlığında bir qüsur problem yaranmasın. Bilis burada bir şey qeyd etmək istəyirəm. Ümumiyyətlə çəki atmaq hər hansısa bir qeyri-sağlam çəki atmaq hər hansısa bir xəstəliyin göstəricisidir. Və yaxud da ki, bəzən çəki mənə müraciət edən pasientlər heç vaxt tək çəki atmaqla müraciət etmirlər. İnsan hansı çəkidə özünü xoşbəxt hiss edirsə, problemini həll etmiş olursa, komfortlu olursa onun çəkisidir. Mən hal-hazırda öz çəkimdən 12-14 kilo artıqam. Ancaq bu çəkidə olmaq məcburiyyətindəyəm, dərimdə baş verən problemlə bağlı olaraq. Yəni, əgər insana o çəki onun o rahatlığı üçün, komfortu üçün gərəklidirsə, bu onun üçün normaldır. İkincisi də, biri baxır necə çəki atmaq. Əgər siz yiyə-yiyə, yəni normal qidalanırsınız, belə deyək də, vitaminlə, mineralla, makro-mikronutrientlərlə zəngin qida qəbul edib çəki atırsınızsa, deməli, burada nəsə bir problem var. Və düzgün qeyri-sağlam çəki atmaq bu xəstəliyin bir göstəricisidir və əsas göstəricisidir. Xərçəng xəstəliyində ən birinci göstərici nədir? Çəki atmaq. Ona görə də çəki atanda sağalmağı düşünmək lazımdır. Mən nəyi soruşmaq istəyirəm? Çünki hal-hazırda əminəm ki, bizi rayonlarımızdan, bölgələrimizdən izləyənlər də var ki, hər kəsi salamlayırıq əlimizdə olan şərtlərlə, şanslara daha doğrusu. Eyni zamanda onu qeyd eləmək istəyirəm ki, soruşmaq istəyirəm tamaşaçılarımızın adından ki, sizdə onlayn diyet proqramı varmı? Bəli, bu vəziyyətlə yəni gələ bilməyənlər üçün. Bu vəziyyətlə əlaqədar olaraq hamımızın yeni bayaq da qeyd elədiyimiz kimi həkimlər bu müharibə şəraitinə qədər ön cəbhənin əskərləri idilər. İndi arxa cəbhənin əskərləri. Əlbəttə ki, xalqımıza gərəklidir, çünki xəstəlik heç nəyi gözləmir. Ona görə də bu vəziyyətdən belə deyək, istifadə edərək onların problemini həll etmək üçün onlayn bütün həkimlərimiz onlayn xalqımızın keşiyindəyik. Vəfa xanım çox gözəl şəkildə qeyd elədi. Vəfa xanım, bu diyetada pəhrizdən danışdı, qidalanmadan danışdı, amma indi bunun üzərində geçək, badımcanın olması yemək olar yəqin ki. Əlbəttə ki, olar. Bayaq dediyimiz kimi qırmızı ət, B qrup, o da B qrup vitaminlərlə zəngindir, dəmirlə zəngindir, mütləq tərəvəzdir. Orada pomidor var. Pomidor, bəli, A vitamini ilə zəngindir. Pomidor həm vitamin deposudur, həm də antioksidant deposudur. Əgər bizə vitamin qəbul etmək, pomidoru yeyib vitaminini almaq istəyiriksə, onu çiy vəziyyətdə yeyib və üzərinə biraz limon və biraz da zeytun yağı əlavə eləməliyik. Çünki A vitamini yağda həll olan vitamindir. Yağda həll olan vitaminlərin orqanizmdən rahat sorulması üçün mütləq ora biz yağ əlavə eləməliyik. Olar. Əgər antioksidant qəbul etmək istəyiriksə, mütləq pomidoru biraz sobada belə deyək də pişirməliyik. Çünki o pişəndə pomidordur, yaşıl lobyadır, brokolidir. Bunlar pişən zaman bunların antioksidant oranı daha qalxır. Siz biber daha çox sevirsiniz, yoxsa balımcan? Yox, kifayətdir. Hətta onun biraz ki, biz onu heyf eləməyək. Biz bunu Günnar xanımla bilərik. Bölüşərik onu daha sonra. Yolda deyil ki, mən yemək yemirəm. Şamxal doktora mən sualımı ünvanlamaq istəyərdim. Əslində, bilmirəm, neçə dəqiqə qalıb bizim vaxtımıza hələ ki, var yəqin ki, bir balaca. 5 dəqiqəmiz var. Həmin bu 5 dəqiqəmizi biz dəyərli şəkildə keçirməyimizi istəyərəm ki, Şamxal doktora müraciətimdir. Şamxal doktor, müraciətlər, yəni daha çox, məsələn, Medilife-a müraciətlər daha çox hansı sferadan, hansı sahədəndir Medilife klinikasına? Yəni, check-up deyil də, nə üçün daha çox, hansı şikayətlərə müraciət edirlər? Təşəkkürlər, Azər bəy. Klinik olaraq müxtəlif şikayətlərlə müraciət edirlər. Daha çox? Daha çox. Yəni, xalqımızın daha çox bu dönəmdə mikrofon doktor bir vaxt yaxın zəhmət olmasa. Daha çox bu dönəmlərdə nəyinə? Daha çox gastroenteroloji problemlərlə müraciət edirlər. O da sırf sizin pasiyentləriniz olar. Kardiyoloji müraciət edirlər. Və əslində, biz statistikaya baxsaq, bugün dünya xəstəliklər içərisində mədə bağırsaq xəstəlikləri 5-ci yerdədir, yəni ölüm sayına görə. Amma tendensiyonu göstərir ki, bu getdikcə daha da artacaq. 21-ci əsrin ortalarında artıq bu həyat tərzi, müasir həyat tərzi, qidalanma falan ona gətirib çıxarır ki, bu xəstəliklərin sayı getdikcə artır. Gastroenteroloji xəstəlik. Şikayətlər eləyənlər, yəni istənilən şikayətlərlə müraciət edirlər. Təbii ki, burada bizdə mənim özüm cərrah, gastroenteroloq, endoskopist olduğum üçün daha çox bu cür
şikayetler olan, bu tipli şikayetler olan kasiler müracaat edilir. Ama bildiğim kardiyoloji problemleri olanlarda, hatta oynağla bağlı problemleri olanlar insanlar da müracaat edilir. Yani kifayet kadar. Her bir istənilən diagnostika keçmək istəyən, hər hansı bir şikayət olan istənilən şəxs müraciət edə bilər. Yəni, bu problem deyil. Yəni, müayinənin mütləqliyini biz qeyd elədik. Gələcədə daha böyük problemlərlə qarşılaşmayaq deyə ildə iki dəfə səfərsə demişdiniz, düzdürmü? 6 aydan bir. Hər 6 aydan bir müayinə, çəkəb müayinə mütləqdir. Çəkəb müayinə olması şərtdir, təbii ki, bu daha doğru düzgün yanaşmadır. Təbii ki, məsələn, ilkin check-up'da daha geniş, müayinə aparılır. Amma sonraki check-up'larda artıq istiqamətlənmiş şəkildə. Yəni, birinci check-up'da biz bilirik ki, məsələn, bu insanın müəyyən xəstəliklərə meyilliyi var, müəyyən problemləri var. Artıq ikinci etaplarda o istiqamət üzrə yönəldir. Yəni, hər dəfə tam check-up'a ehtiyac olmur. Və artıq xəstə insan haqqında müəyyən bir məlumata malik oluruq və hər hansı bir xəstəlik haqqında daha doğru, daha dürüst, daha düzgün nəticə əldə eləmək üçün o xəstəliyi bəzən bir müddət müşahidə eləmək məcburiyyətində qalırsan ki, daha yaxşı tanıyasan və daha doğru müalicə planı tətbiq edə biləsin. Son olaraq siz izləyicilərinizə nə kimi tövsiyələriniz verərdiniz bu mövzularla bağlı? Birinci növbədə, bax, bugünkü durumu nəzərə alaraq, mən xalqımıza, millətimizə yenə də bir olmağı arzulayıram. İstəyirəm ki, bir olaq. Çünki biz necə ki, bu virusa qarşı görünməyən bir elementə qarşı birləşməyə bacardıq. İndi görünən düşmənə qarşı birləşməyimiz lazımdır və hər kəs öz yerində bu mübarizəni aparmalıdır. Çünki bizim, sizin də qeyd edildiyiniz kimi, hamı da bildiyi kimi ordumuz var, ordu peşəkar ordudur. Çox güclü ordumuz var. Peşəkar ordudur. Yəni, hər işlən peşəkarların məşğul olması daha məqsədə uyğundur. Düzdür, indi hər kəsin içində bir vətən sevgisi, şəhid olmaq istəyi var normal insanda. Amma bir var ki, şəhidlər nəyə görə öz həyatlarını verir? Yəni, bu dünya üçün nəzər tutur, öbür dünyanı düşünmədən. Bu dünya üçün nəyə görə verir? Ona görə verir ki, bir şəhidin ölməsi minlərlə onun həm vətəninin mübarizəyə yüklənməsidir. Və qalib gələn, sağ qalan qalib gəlir. Yəni, bizə qazilər lazımdır. Qazilər lazımdır. Mən vətənimizin əskərlərimizə qazi olaraq geri dönməyə arzulayıram. Şamxal doktor, sizə çox dərin təşəkkürümüzü bildiririk. Vəfa xanım, sizə minnətdarlığımızı bildiririk. Hörmətli izləyicilərimiz, tezdən Oyan burada öz işini yekunlaşdırır. Çox sağ olun, dəyərli qonaqlarımız. İnşallah sabah yenə saat 9-dan etibarən tezdən Oyan səhərlərin lideri Lizer TV-də olacaq. Hələlik.